Salam, sabahınız xeyir olsun. Bütün tamaşaçıları salamlayırıq. Çıxdı günəş, doldu cahan nur ilə. Sən dedi. Mən deyim. Salam, sabahınız xeyir. Mən mahnam davam edirəm. Sabahınız xeyir olsun. Siz salamlayırıq dostlar. Həftə sonu, bir həftə sonunda yenə sizlə görüşməyə çox şadıq. Bilmirəm həftə sonu istirahəti necə planlaşdırmısınız. Amma səhər-səhər yığışıb xaşa gedirsiniz, yoxsa bağa gedirsiniz, onu bilmirəm. Amma bir dənə bildiyim odur ki, günə bu həftə sonu istirahətinə bizdən başlayın. Çünki bizdən aldığımız o pozitiv enerji, xoş əhval ruhiyyə sizin istirahətinizi fısqırıq eləyəcək, fısqırıq. Kim hara gedir, işi var, özü bilər. Amma mən bilirəm ki, heç yerə getməyib, oturub məhz bizim verilişimizi gözləyən tamaşaçılar da var ki... Bəli, çünki mənə yazılar ki, həssə, sənə görə baxırıq, çox izləyirik, sevirik səni. Sən yaxşı ki, bizim hər gün səhərsən qonağımız olsan, sizə təşəkkür bildirəm. Buyurun, xeyir. Mən susuram, mən susuram. Çünki söz tamaşaçılarında onlar bilirlər nəyə baxırlar, kimə baxırlar, necə baxırlar. Bugün də maraqlı qonaqlarımız var. Verilişimiz də çox maraqlı olacaq. Ona görə də axıra qədər bizi izləyin. Bəli, bizi izləyin. Çünki Bakımızın ən gözəl mənzərəsində yerləşən Mənzərə Bakı restoranında möhtəşəm bir veriliş sizi gözləyir. Gedək də qonaqları qarşılayaq. Qonağı gözətmək olmaz. Gedək. Gəl, gəl, gəl. Kadrda çox qalmaq üçün ürəyin gedir. Gəl. Zəndi zəhləm yeri kimisə gözləməkdən, bu verilişin formatı odur ki, mən hər gün kimisə burada gözləməliyəm, qarşılamalıyam. Ailəvi gəlirlər də, ailəvi gələndə başa düşmək olur. Kişi qapıda tələsdirir, tez elə, qadın elə bəzənir düzən. Deyir ki, qadın bəzənəndə gəri onu tələsdirməyəsən. O bəzənmir ki, özü üçün nastreyniya düzəlidir. Nastreyniya üçün gəldi. Eyvə, gəldi. Gördün, ailəvi. Bahalı həyat. Mən qarşılayım xanımı. Hardan qarşılayaq? Gəl burdan qarşılayaq. Ay, xoş gəlmişsən. Ay, belə ikinci dəfə xoş gəlmişsən. Ay, xoş gəlmişsən. İkinci dəfə xoş gəlmişsən. Yox, xoşma. Hələ gör. Ayağımız düşüb mənə. Ay, xoş gəlmişsən. Hə, düşüb danışacaq onu, danışacaq. Maması ilə. Mama deyirəm, sənə. Ailəri, ailəri. Maması, nişanlısı. Çınarə. Ruslan, nişanlının ilk dəfə bizim verilişə çıxıb. İlk dəfə. Salam, xoş gəlmişsiniz. Mən 9 yaşından xəyaliyə baxıram. Diyan Həsrət maraqlı deyib, biz əlin görmüşük yoxlanca. Əlin görmüşük yüzüyünə. Amma deyim, yaraşırsınız. Cinarə, boy, buxun, maşallah. Belə diyanaq biraz. Dördün tamaşaçılarınızı belə diyanaq. İlk dəfə Ruslan bəy bizim verilişdə, hə? Düzdə heç bir yaşa çıxmamışsınız. Yox, bak görsünüz. Dostluğu necə sübut eləməlidir? Dost belə momentlərdə, belə anlarda sübut olunur. Anamız da xoş gəlib. Çox sağ olun. Söhbətlərimiz qabaqdadır. Bir dənə sual verim. Səhər zaftik eləməmsiniz ki? Yox, gecədən biz yeməmişik. Mənzərə Bakıda bir dənə səhər yeməyi var. Bir dənə zəhmət olmasa. Getdi. Qardaş, zəhmət olsun, maşını açan verin qardaşa. Verin. Ay, çox sağ olun. Nə yaxşı görünürsün. Əcəb yaraşırsın. Əcəb yaraşırsın. Heç aqlıma gələrdi, 2 həftə bundan qabaq verilişə qonaq gəlmişdin, 2 həftədən sonra nişanlınla gələcəksən. Heç belə aqlıma gəlməzdi ki, belə bir təklifi alam. Var idi əslində, amma evlilik təklifi almamışdı. Xəyələ. Bir gecənin içində oldu. Xəyələ, onda əlim paylaşan vaxtları idi, ancaq əl paylaşılırdı. Yox, heç əl də paylaşmamışdı. Nişanlım onun üçün əl də paylaşmamışdı. Bizim verilişdə danışanda heç nə yox idi. Var idi, amma evlilik təklifi yox idi. Amma görsən, 2 həftə sonra gəlsin. Doktor paylaşım da, deyirəm, bax, doktor paylaşım. Doktor mən paylaşmışam da. Nəsə, qalanı masa arxasında. Getdik, buyur. Gəldi, qonaqlarımız da gəldi. Qonaqlar. Süfrəmiz hazırdır. Bəh. Qarşıla, qarşıla. Səhər. Bu nə qonaqlar? Bu nə gözəllik. Salam, Meleki. Xoş gəlmiş. Salam, çox sağ olun. Doktora bax. Bəh. Doktor, xoş gəlmiş. Xoş gəlmiş. Xoş gəlmiş. Bir daha xoş gəlmişsiniz. Əyləş, çox sağ olun. Əyləş. Anam, əyləş. Bir dənə söz deyim. Bir dənə söz deyim. Həsi. Bir dənə söz deyim. Demirəm. Sən də qoy deyim. Belədir. Bu xeyir işə bilirsən nə qədər adamın ürəyi partladı, hə, nə qədər adam çatladı. Anam, gözün aydın olsun. Çox sağ ol. Allah xoşbəxtdir. Sən də sözlə damamışsan. Ya danır, ya danır. Nəsə, hə. Belədir, xasə. Bir gün yülvarı deyil, gedir. Xıdım ayını sözləyin. Bəh. Qonağımızın biri də qalabaqdır. Qonağı sevməz, ev yəsi hissin. Görsün, stol boş qalabaqdır. Xoş gəlib sən əsgər. Xoş gəlib, sabahınız xeyir olsun. Nə boş verib? Xoş gəlmişsiniz, xoş gəlmişsiniz. Xoş gəlmişsən, ay nadir, gəl. Bu çınarı da buradadır ki, sənə 100 ildir görmüyüm, bir əsrdir səni görmürəm. Bugün bir əsrdir, keçər əsrdir. Neçə əsrdir? Xəbərin var.
Eşitmiş ya. Eleş olur bu kadın. Bunu bu şey de bilir ya. Afrika'nın prensidenti de bilir. Amerika'da sen gelmiştin Afrika prensidenti. Yine baş ver Azerbaycan'da. Dedim ne olacak kızımızı ele getirir. Gedebilir. Sen de dili bilirsen. Tebrik ederim. Dili de ben Afrika'nın işittiğim olmuş ama orada Namibya'da. Tanışalım. Tebrik ederim. Bu masasını arayın. Tebrik size kaynın olmak ilk defa nispet oluyor yoksa olmuşsunuz? Yok olmuşum. Oğlum. Maşallah. Olmuşum. Ve size ilk defa da ya. Baka. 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 Nadir necesin? Seni hoş gördük benim dostum. İllerin dostu, sen, Astevi dostlarım. Astevi. İlleri. Ay Allah, İller. Astevi yapar, Astevi. Astevi'den, labi 98-97. Ay kardeşim. Yadılaşam. Kimdense gençlik redaksiyası. Kim öyle gençlik redaksiyası. Ya olağan değil, daha düz değil. Nadir düz, ben 9 yaşımdan bakıyorum. 9. Nadir, sen de uşaklıktan bakırsan bana. Ben laf balat, bak şey gelirdim. Sen o mızrağa bakırdım ben. Sana bakıp senete geldim değil mi? Heveslendim. Vallahi. Sabah hoş geldiniz. Bak hoş gelmişsiniz bir daha, hoş gelmişsiniz. Ben bir daha soruştum. Bayağı konulardan soruştum. Nadir'den soruşmamışım senet canımıza. Acı. Serse yemeği yemişsiniz. Serse, inanız ki bak sadece de ağzıma indi bir kurtum çay değdi. Beh, beh, beh. Düz ünvana gelmiş. Menzara bakıda bir tane geçen ser yemeği verirler. Şam yemeği de romantik bir başkadır. Mütləq gəlir və xaş eləm, deyir, gəldi yemək nə demək? Artıq masanın düzülüşündən sivrovkasına hiss olunur. İndi çaylarımızı da gətirəcək. Sivrovkasından. Sivrov. O sözü verin mənə. Mənə deyirəm. Başlayın, xaş eləm. Şinarəli iştahəri yoxdur ya uşaqlar. Bilirsən də mənim də. Ristoranlar kraliçası. Vallahi hiç yoxdur iştahəri uşaqlar. Yəni söhbət eləyəcək, amma ki bu verilişdə Çinarə bir dəfə qonaq olub artıq bilir. Ona görə rahat çörəyə bizi yeyə, söhbət də eləyirik. Çaylarımız da gələcək indi. Bəli. Ne kuyruk gibisi? Kayınana. Çaylar gelecek diyende ki çaylar geldi. Çoşu geldi bu sözde kayınana. Geçen sözdü ya. Baba küreken kayınanaya kulluk edin. Gördük, gördük. Yürekcan hoş gelmişsin. Can, sana grubu olarım ben. Çay bu derece. Senetkardan işitirdim, senetkar sözü. Sen ve balıcı senetkarsan maşallah. Artık tarihe yazılmışsın ne sen? Yaşan. Maşallah, her birimiz. Merhaba. Ne güzel kokusu var, ne çaydı bu? Ha? Ara getir bunu. Ne çaydı? Bəh, bəh, sən çayınıcın gözəlliyinə bax sən. Ziyan. Mənə bax. Bu çay nə çaydı deyim? Demirəm. Ailəvi. Birazdan deyicəm. Heç demə. Qalmayacaq. Heç demə. Qalmayacaq. Həstət də. Dedən qov gəlsin də daha, gəlib olsun. Nadir, deyirəm bugün bir suallar olacaq. Tamaşaçılar baxır, bilirlər ki indi bir suallar olacaq, bir suallar gələcək. Nələr gözləyir? Bay Çinarə, bayaqdan baxıram. Kürəkən. Heç sənə qulluq eləmir, qaynanaya qulluq eləyir. Hə, çox istəyir. Niyə? Çox istəyir qaynanasını. Bilir də, ha? Adətən deyirlər ki, adətən güya deyirlər ki, qaynanalar kürəkənlərlə problem yaşayır da güya ki. Allah, heç mən də yaşamamışam. 30 ildə mən yaşamamışam. Yaramısan. Hə, şükür Allah, nə olub ki? Allah qaynama da can sağlığı versin, ikisi də sağdır. Qaynatan biraz nasazdır, amma ikisində də hörmət görmüşəm. Hörmət də görüblər məndən. Aynadır, pullu olublar. Yox, yox. Qaynanam elmi işçidir, qaynatan da fəhli adamdır. Allah can, mən bir sənə nə görəm, məndə elə bir ki, qaynatan bəs pıllı idi. Ona görə yola gedirdim. Çox istəyirdim onu. Pıllı qutardı, bu dəqiqə görən gözüm yoxdur. Ay, mama. Pıllı adamdır da, pıllı adamdır. Demək, nadir yarayıb, nadir yarayıb. Nadir-nadir adamlardandır ki, yarayıb, hə? Bəli, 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 əzizlərim mənim. Amma ki, söhbəti tutmursuz, adam yemək istəyir. Sən ye, sən yemək istəyir. Heç bizə nəyidən başlayasam. Nədən? Sən can, bax. Sən nə istəyirsən? Bax, mən sənə deyim, sən bax, bu sirniklərdən başla. Bir dənə, hə, sirniklərdən. Doktor, sən canım. Mən istəyirəm Çinarəyə sual verim. Çinarə. Nə var? Ay Çinarə. Nişanlım belə yaxşı qulluq eləyir, qayğıya qalır. Nə işlə məşğuldur? Bilməyənlər var. Bilməyənlərə bax. Bilməyənlər var da. Nadir bilir. Da Nadir Afrikadan alıb məlumatı. Sən buradakılara məlumat ver. Nə işlə məşğuldur? Ruslan həkimdir, plastik cərrahdır. İşi elə bir işdir ki, qısqanmırsan. O onun işidir. Çünki həkimdir deyənə, ən çox ona xanımlar müraciət edir. Və o, necə deyim, biz necə məclisə gedəndə bəylər də olur, belə işimizi görüb çıxırıq. Bax, bu da işində, bax, belə, necə deyim, işidir də bunun. Mən bunu belə qəbul eləmişəm, belə görmüşəm. Mən doktora sual vermək istəyirəm onda ki, bax, indi bir xanım gəlir, bir baxırsınız, müayənə eləyirsiniz, belə o yana çevirirsiniz, bu yana çevirirsiniz. Bu necə ki, maşın ustası motora baxır, kayvratora baxır, o cür hisslər olur, hə, yəni? Sadəcə də bizə baxışdır, yəni xəstələrə baxışdır. Qadın sərçə kamazdır, yoxsa ki, bir listinidir. Onun işidirsə o cür görür də, yəni o qadın kimi... O qadın kimi baxır da, həm də qadın kimi baxır, həm də. Qoy özü desin də. Özü desin də, mənə biləm. Tək estetik deyil axı orada, yəni bərpə miyyətlər də var, yəni tək estetikən gəlmək. Düzdür, mən deyən deyən. Yəni hər hansı bir
bərpa olması bir toxumanın bizi onsa bərpa eləyirik. Yəni o baxımdan da yəni normal şəkildə istər xanımlar olsun, istər bəylər olsun yaxınlaşırlar onsa zaten. Hə. Yəni xanıma ancaq iş kimi baxırsınız da bu işdir. Bəli, bəli. Bizim də vəzifəmiz ki onları əməliyyat eləyib bərpa etmək və necə deyirlər onlara o kompleksdən azad etməkdir. Mən çox üzr istəyirəm doktor. Hələ belə rəski başladı sual cavabı. Amma mənə çox maraqlıdır. Düz indi tamaşaçı da baxır ki, Çinara xanım bizdə bir dəfə verişdə olub, aynadır. Qonağımız olub. O qədər verişimiz uğurludur, o qədər ayağı düşərli oldu ki, Çinara bugünlərim gəldi. Yəni sizin verişdən sonra? Bəli. 2 həftə qabaq qonaq idi. Özə o haqda danışmışıq, ha, danışmışıq. Çinara danışdı burada. Açıqlama vermirdim. Dedim, qoy təklif gəlsin ki, açıqlama verim də. Hə, dedim, özə bu illərim ailə həyatı qurmalısın, dedim, mütləq. Elə də rahat deyirsən orada, 23-də ailə, söhbət məndə var. Məndə var, məndə görürəm mən. Məndə hə, məndə var. Bölücülük var sənə. Hə, sözüm nəyə gətirəm? Bu da bizə nəyə bənzəyir? Elə bir ki, elimizin adəti var axı, toydan sonra olur düzdür o, ayaqaşı deyirlər də, qonaq sarı, dayı, əmi. Məsələn, mən arıq oğlan idim yadıma gəlir, mən o ayaqaşlarda kökəldim. O, bir gün dayı qonaq sarı, bir gün əmi, yi, yi. Yarımısan, dayıdan əmidən. Yarımışam, yox, nə deyir? Arvat tərəfdən yarımısan. Arvat tərəfdən? Kör oğlum yarımışam. Öz dayı əmi xala biz. Öz dayı əmi, qonaq sarı. Nəsə, bir gün də ayaqaşdı, gəliblər. Amma mənə çox maraqlı, doktor. Necə oldu, tanış oldu, bax. Mən Çinara xanımı haradasa bir ildən artıq da izləyirəm. Aaa! Göz yani, qoyur. Takip edir. Follow-ları göz qoyur. Hətta hansı toya getmişdi, o toyda da gedib oturmuşam, kənardan baxmışam. Hə, özünüz o toyda olmamışsa, amma özünüz kənardan gəlib. Bəli, bəli. Qara-baqara izləmiş. İzləmişəm, baxmışam, görmüşəm, bəyənmişəm. Yəni, fərqli bir insan olduğunu, yəni, fərqli bir insandır, yəni. Və özünü necə aparmağından, yəni, hər şeyimi görmüşəm. Ondan sonra da da Instagram üzərindən yazdım, mesaj yazdım. Direktə işləyib. O direkt var, ha, direkt. Nə yazdınız birinci? O yazılar, salam Allah salamıdır. Nə olar ki, salam alsan elə, hə? Bir şəkil paylaşılmışdı. O şəkildə bir dənə bir bazı bir söz yazdım. Şərh yazdım. O, necə deyərlər, Çinara da cavab verdi. Sonra yavaş-yavaş yazışma babaya davam elədi. Bir dənə kamera arxası baxışlara baxardı. Bir dənə elə onu deyəcəkdim ki, necə belə dərhal cavab verirsən? 100 mesajdan birinə cavab yazmışam, bilmişəm. Çinara da direktə baxmır axı. Qədi baxmır. Geç baxmır. Qədi baxmır. Amma qismətə baxmır. Yaxşıdır, Çinara pozitiv qızdır. Mən onu taxtdan tanıram da, bir neçə il tanıram. Neçə ildə? 40 ildə mən tanıram. Ondan hələ enerjisi mənfi olmayıb. Hətta bəlkə də əhvalı olmayanda belə müsbəti ötürə bilib. Çox sağ olun, Ali. Bütün əslində insanlar xoşbəxtliyə layiqdir. Çinara Dvaynoy layiqdir. Çox sağ ol. Cavım da, tabi cavım, ablam tabi. Yaxşı, Ali Çinara. Mən sənə qayıdmaq istəyəm, yəni bu mövzunu istəməmək ötəri keçək. Çünki mənim ürəyim doldu, çox maraqlı mövzudur. Necə qarşıdın, sən necə qarşıdın? Bax, doktor yazdı, deyir ki, risk elədim, Instagramda bir şəh yazdım şəhdən sonra. Necə qarşıdın? Əslində, birinci dəfə Ruslan mənə yazanda elə bir maraqlı bir söz işlətdi. Və mən də ona təşəkkürümü bildirdim. Sonra ikinci kərə yazanda dedim, bu 100% reklam istəyir. Çünki elə düşündüm, bu reklama görə qoy yazım ki, baxma da xeyri olar. Sən də ölürsən bu. Hə, sən də mənə bilsə pulun aram yoxdur. Dedim, bəlkə xeyri olar və gördüm ki, xeyir başqa xeyirdir. Aha. Gördüm ki, nəsə yaxşılığa dur. Neçə gündən sonra dedi ki, bizimkilər sizə gələcək? Əslində, iki aydır ki, bir dəyi görüşürdüyü belə, gizli belə. Parkda zatda görüşürdüm. Mamadan gizdin. Parkda bax, parka bax, parkda. Yenə də parka qayıtdım. Parkda yox. Və belə görüşdüyünə restoranda bir-iki dəfə oturduq, belə tanış olduq və sonra elə oldu ki, hətta belə oldu. Bir dəfə Ruslanla belə aramızda bir söz-söhbət oldu. O durdu, getdi anamın yanına, anamın restoranına və orada anama etiraf elədi. Anam da dedi ki, burada yaxşı oğlan var, səni sevir. Belə elə biz... Elə də tanış olduq, ailəvi belə. Və sonra da onlar elçi gəldilər. Mama da danladı səni ki, bunu qaçatma. Elə bir anamın sözüdür bu. Elə mama demişkən, mamadan özündən soruşaq da. Gəldi, tanımadığım bir bəy, gəldi, etiraf elədi. Sözün düzü, nə fikirləşdiniz, nə dediniz? Eşitmişdim də, Çinarə demişdi mənə. Amma gözləmirdiniz axı. Gördüm, hə. Elə iki kəlmə, üç kəlmə danışmaqla... Məsələn, Ruslan ürəyimə yatdı, düzünü deyim. Gördüm, çox səmimidir. Misal üçün, söhbətə təmkindən qulaq asa bilir. Sonra
bir iki dən ona özümə, misal üçün, qızıma ait suallar verdim. Gördüm ki, nəsə xoşum gəldi də. Yəni, var adamla misal üçün danışanda özünə uzaqlaşdırıb. Bu mənə elə bir ki, danışığı ilə nəsə xoşum gəldi. Dedim, Çınarı, bu oğlan yaxşı oğlandır. Biz deyəndir. Yəni, bu oğlanla sən yola gedə bilərsən. Mən ana kimi bir intuitsiyam mənim onu dedim. Yəni, sən yola gedə bilərsən Çınarənin xasiyyəti gəlizdir ona görə. Çınarənin xasiyyəti biraz kaprizlidir, düzüyün deyim. Balamdır. Bahalı qız deyəm də o. Onda biraz belə, bilirsən, kapriz də demək olmaz. Biraz ərkönlü, bir şultarlıq var. Əslində, qadın el olmalıdır, dəyəm. Həm də bilirsən, elə bir biz özümüz də Çınarəyə həmişə bəzi şeylərdə bir bacısıdır, mənəm, lap geri gələdə nənəsidir. Bir hər şey biz həmişə ona fikirləşib deyirik. Amma o qız düzdür, indi onun özünün öz fikri var. Elbə ki, məsləhətə Çınarə çox yaxşıdır hər barədə. Dedim Çınarə, səninki bu oğlanla tutun ki. Bu oğlan sənin kaprizvi çəkər. Dedim, din, nazım, burada mahnı var idi. İradə xanım, nazımı çəkən tapılar. Elə mənə yar olar. Yox, mahnı demişkən, mahnı niyə var? Mahnı olsun da. Səhər səhər tezdən. Nazır qafarda burdadır. Toyda, bəs toyda necə olacaq? Çina, toyda... Yüksək. Yib ağıraşmamış bir dənə mahnı oxu, sonra oxu deyək. Yib ağıraşmamış. Hələ tələsməyin, tələsməyin. Qoy bir dənə mən. Bəh, bəh, sayımız da. Səndən var bəgə. Səndən yoxdur ki. Yoxdur ki. Sənə verənə şükür. Verənə şükür. Bir dənə söz deyim. Həsi bayaq soruş ki, hansı çaydır bu? Buyur. Bir dənə buna bax. Finalın Earl Grey çayı. Ultrasına bax. Onu ver, onu bu bir klassikdir. Bəh, bəh. Mənə niyə deyib gedmədin ki sən? Bir dənə deyə. Doktor, o bayaqki Instagram söhbəti var, direkt. Bal. O bal. O bal bu səndədir. Yəni, indən belə direktə baxma. Tapdığı, tapmışsa. Bir dənə nadir qafarda dədən. Mahnı gəlsin səhər-səhər. Mahnı gəlsin səhər-səhər. Pozitiv mahnı yalmış, şən mahnı. Səhər-səhər, nəsə. Şən mahnılar bizdir. Nadirdən mahnı gəlsin, sonra danışaq görək. Çınara toyu Nadirə verir, vermir. Əsas odur ki, Çınaranın toyu olacaq. Vəl, yoxdur ki, kim oxuyacaq? Ay Allah. Valla, ürəyə var. Orada mən oxumayacam, məsəl üçün, Elton oxuyacaq. Mən oxumayacaq, Samir bilir. Vasif oxuyacaq, Zamiq oxuyacaq. Nəmin başqa-başqa, fərqi yoxdur. Əsas odur ki, bir otoy olacaq. Bəli. Ya da ki, hamısı oxuyacaq, hamısı bildən. Əsas odur ki, orada kimisi oxusun. Əsas odur ki, olay xoşbəxt olsun. Yaşa. Biz də baxaq, deyək ki, maşallah, getdik, iştirak elədik. İndi necə xoşbəxtdilər. Uşaqları var, böyük-böyük. İndi biz uşaqlar böyüyəndə biz həyatda olmasaq da, deyəcək ki, rəhmətlik Nadir Qafarcıda gəlmişdir. Allah Hələ deyir, neçə toylarımız var, ay cavanlar, ay subaylar. Eləyin də bu toyları, atın subaylarla aşırı. Gəlsün, elimizin toy kimi gözəl adəti var. Gəlsün. Hardasan canım gözüm gəl Sözüm gəl Sən ki yoxsan mən özüm Bu dərdə nə cür dözüm De hardasan əzizim gəl Sən ki yoxsan mən özüm Bu dərdə nə cür dözüm De hardasan əzizim gəl Sən mənim sevdiyim insan İllərdir aşıqinəm mən Gözlərəmdən səni hər vaxt Sadiqinəm mən Sən mənim sevdiyim insan İllərdir aşıqinəm mən Gözlərəmdən səni hər vaxt Dönüncə sadiqinəm mən Hardasan canım gözüm gəl Sənə var ürək sözüm gəl Sən ki yoxsan mən özüm Bu dərdə nə cür dözüm, de hardasan əzizim gəl Sən ki yoxsan mən özüm, bu dərdə nə cür dözüm, de hardasan əzizim gəl Sevgi, məhəbbət
sevip sevilenler bile. Aşkın her günü gemdir, hanımı görenler bile. Güzeldi sevgi mehebbet, sevip sevilenler bile. Aşkın her günü gendi, halımı görenler bile. Hardasın canım gözüm gel, sana var yürek sözüm gel. Sen ki yoksan ben özüm, bu derde ne cürdüzüm. Hardasın azizim gel, oh, sen ki yoksan ben özüm, bu derde ne cürdüzüm. Harda san azizim gel. Bu derde canda gözüm yok, tek onun çaresi sensen. Ben senin sen de benim sen, gözümün garesi sensen. Bu derde canda gözüm yok, tek onun çaresi sensen. Ben senin sen de benim sen, gözümün garesi sensen. Hardasan canım gözüm gel, sana var yürek sözüm gel. Sen ki yoksan ben özüm, bu derde ne cürdüzüm. Dihardasan azizim gel, oh, sen ki yoksan ben özüm, bu derde ne cürdüzüm. Dihardasan azizim gel. Sen ki yoksan ben özüm, bu derde ne cürdüzüm. Dihardasan azizim gel. Sen ki yoksan ben özüm, bu derde ne cürdüzüm. Dihardasan azizim gel. Nadir, bax, bayaqdan danışdıq. Elimizdə toy olsun, xeyir iş olsun. Çinarə də nişanlandı, xeyir iş. Bax, sən də xeyir iş elədin. Hə. Toy çalındı qapında, gəlin gətirdin. Bir il, iki ay bundan qabaq. Allah gözəl, gözəl hissdir ya o. Gözəl. Mən həmişə cəmaatın, xalqın toylarını oxuyurdum və deyirdim ki, görürüm ki, valideynlər həyəcanlıdır, əsirlər. Nadir müəllim, deyirəm, siz Allah, bu nə olan şeydir, başlayacaq toydur da, mən burada, qonaqlar burada, yibişmək də burada. Amma sonra o hissi özüm yaşayanda dinməyən cəmaatı qınayırmışam heç nədən. Əslində, doğrudan da heç nə yoxdur, ha. Amma həyəcan var da, məsuliyyət var. Mən toy boyu oturmadım. Mən yadıma gəlmir ki, oturub kim eləsə, heç toy elə adamlar var ki, mənə deyir ki, toyda heç mənə salam vermə, deyirəm, mən heç gördüm ki səni. Gözüm mənim heç nəyi görməyib. Ancaq elə qaç, onu biraz elə xətin, yəni ki, nə deyirlər, diqqət mərkəzində saxlamaq. Sonra bir də evə gəldim, ancaq çatdırdım özümü ki, oturdum, yücə gəlin bəyi yola saldıq, evə gəldi yoldaşıma, deyirəm ki, indi ağlayaq, gəl ağlayaq. Vay, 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 vay. Ki, yəni, bu məsuliyyətdən qutardıq, ayaqqablarımı çıxardıram, təzəl, mənim ayaqqabımın dərimi açılıb, suluqlayıb ayağım, o qədər mən qaçmışam, oturmamışam ki, amma o da bir gözəldir, o istəyərdim elə hər bir valideyn oğlunun tonu elə yorulsun. Amin, amin. Gəlsin evdə ağlasın ki, baxın, yaxşı mənada ağlasın ki, bu toyu mən gördüm, çox gözəl hissdir. Mənim yoldaşım mənə deyir ki, biz elçi gedəndə dilmənə deyirdi ki, dünən elə bilsən, bizə elçi gəlmişdi, bugün mən oğluma elçi gedirəm. 30 il bundan qabaq gedmişəm də ona elçi. Deyirəm, ay qız, həyat budur. İndi bir azdan 30 ildən sonra oğlum deyəcək ki, mən öncə oğluma elçi gedirəm. Allah. Çox gözəl hissdir. Bu hissi siz yaşayırsınız. Bütün Azərbaycan xalqı yaşayacaq. Artıq siz yaşadınız onu və toyda o ağlamağı sizə arzu olayım. Mama ağla ya. Mama ağla. Mama ağlamağı. Sevinç gözü. Yola salanda, yola salanda deyəcəklər, o deyir. Nənə vağzalı, o vağzalı var ha. Ağladır. Ən sehirli musiqidir o. Dünyanın heç bir yerində yoxdur, heç bir xalqda yoxdur. O çalanda, nəsə mən, özəm mən arzulamışdım ki, mənim oğlumun toyunda vağzalını Hüseyin çalsın. O birisən toxuraq simlərə, Hüseyin Məhəmməd ol, sağ olsun. Elə çaldı ki, vağzalını. Ağladım. O məndən asıl deyildi. Yəni, o musiqi özü sehirdir, böyük əsər də məndir. Ay, Nadir, gəldin, o geçəyədən yaxşı gəldin, əhqabını çıxartdın, suluqlayıb, o əladır.
Bir daha özür istəyirəm. İstəyim elə yəni. Gəldi. Mənə bax. Sonra qabağını alamırsan az ye. Baxıram bayaqdan. Doktor burdadır. Narahat olma. Doktor burdadır. Nə var? Ətinə. Ətinə. Nədir o? İstəyim mən. O nədir? Pomidor yumurta. Pomidor yumurta. Özəllə pomidor. Buna bax. Harana. Harana. Bizim tarlaların pomidoru. Bəh, bəh. Deyirəm bizim tarlalara təşəkkürümüzü bildirək. Həqiqətən xanımlarımız düşünüb. Bildirə bildi. Pomidoru qabaqdan soyublar, hazırlayıblar. Bir dənə qaldı. Onu yağa vurub pişirmə. Bir dənə küçüyə bax. Hələ küçüyə bax. Mama bir dənə ona bax mama. Bəh, bəh, bəh. Ay Allah, mama sən istədiyindən, sucuqla. Oturmuşsunuz harada? Manzara bak bu da. Mənzara bak. Gör harada yemək yiyirsiniz. Manzara, mənzara. Manzara da deyilir, mənzara da deyilir. Gel. Panaşım bu mənzərə, iqlimi manzara. Sağ ol. Əsas odur ki, əsas bu mənzara var orada. Mənim sualımın arasında pomidor yumurta girdi axı. O deyir, sözü pomidor yumurta ilə kəsim. Ay nadir. O gəldi ne evə? Əhqabını çıxartdın, suluqlayıb, əyəqzat. O əla. Haycan. Bəs, bu necə oldu bu? Saydın onu gecə ilə. Yox, mən şükür Allaha, çünki mən heç bir xeyir işdən... Qalmamsan. Mən şər işə getməyi xoşlamıram, nə mənada, pis oluram da orada. Əhvalım pis olur, bilmirəm nə deyim. Hətta mən Allah rəhmət eləsin sözünü çətinlik çəkirəm. Çünki heç kimi mən ölmüş kimi düşünmürəm, təsəvvür eləmirəm deyə. O yüzdən mənə çətindir, amma gedirəm, orada da çox az oturub və çıxıram. Mən istəyirəm şənliyə gedim, toya gedim. Mən arzu edirəm ki, mənə çağırsınlar məsəl üçün ad gününə, nişana, həriyə, xınayaxdıya hətta. Nə olar ki, xınayaxdı, gedə bilmərəm xınayaxdı. Polnu girməyəm. Xınayaxdı deyən kimi Çınara belə bax. Çınara, yox, Çınarənin yanında asistent kimi gedə bilər. Yox. Mən də ofisiyam, qaçır sənə sualdan. Sən necə deyirdin? Pulları deyəcəm də məsələ. Mən ona görə, məndə pandemiya düşdü, adamı az çağırdım. Mən də 150 nəfər. Çünki qızla evindən bir yerdə eləyirdik. Amma şükür Allaha. Allah, hə. 2 dənə pütör. Trainoy. Nadir. Bəs 100 il toya gedirəm, mən. Get ki, gəlsin. Məndə pütürlü olmalıydı, trainoy olmalıydı. Stortroynor olmalıydı, nə bilin, nə diliyorum. Amma şükür. Heç kim mənim gözümü yolda qoyanlar oldu düzdü. Mən, siz... Biz mənə nə pulun azlığını, nə çoxluğunu subut eləyə bilməzsəm. Mən aşağıda pul görmüşəm, kasıbçılığı da. Mən belə də görmüşəm, şükür Allah. Məni heç ilə təəccübləndirə bilməzsən. Bəlkə sən mənə 1 milyard ev qabağıma çamadanla qoysun, belə eləyəm, vaa eləyə bilərəm. Və məsəl, onu sən deyil, hamımız. Milyon qoysa, vaa eləməzsən. Milyon qoysa, deyirəm, nədən, nə ki, onarım aylə. Demək istəyirəm ki, əsas önəmli pul deyil. Bak, indi Çınara toy eləyəndə mamasının gözü yolda qalacaq. Pul onun ağlından keçməyəcək ya. Amma xəyələ, sən eşitdin, mən eşitdimi də, kim idi o gözü yolda qoyan gəlmədi, pandemiya? Yox, demərəm də, eybi yoxdur, gəlməyib, Allah canı sağ eləsin. Mən heç vaxt insanları, bir dənə söz deyim də... Bilməliyik, ya. Vurmur, hə. Gəldi. Sən mənə bax, Məşədi, sən onu mənə dey. Mən bu dəqiqə bu verilişdə onu bir dənə bir yabır eləyim. İnstagramda Sən onu bir dənə mənədir, mən onu bir nəfər desəm, məndən pis adamdır. Yox, onlar hamısı bizim sənət dostlarımızdır əslində. Ki, mən nə yəm, mən də sənət dostuyam. Bilirəm, yox, o xətirlərini deyməyək. Əslində, mən onlardan sonra onlara qəşək hisslər elədim. Acıqsa? Ki, acıq eləmədim. Amma mən acıqım, mən ürəyim başqa deyil, nə acıq? Mən acıqa işini eləmirəm, mən hayif çıxmıram. Səndə o acıq kropkası yoxdur. Məndə yox deyir, baxarsam mən səni eləyəcəm, deyə bilərəm, amma sabahsı gün səni görüb qucaqlayacaq, unutacaq ki, mən o sözü demişəm. Məndə yoxdur. Mən o şahidiyəm də, bir gün Nadirlə bək tutaşdıq, mənə yazıq, darama sənə tutum. Nesə görüşdü, heç nə. Nadir, yaxşı adın demirsən gəlməyənin, səbəbin bilirsən, niyə gəlməyib, nə deyib gəlməyib? Bilmirəm. Heç soruşmadım. Müğənni deyil. Əsas odur ki, mənim oğlumun toyu oldu. Gələnlər gəldi, gəlməyənlər sağ olsun. O gəlməsə də yaxşı keçdi. O birisi oğluma gələrlər, vaxt tapıb gələrlər. Müğənni deyil. Müğənni gələr də, müğənninin toyu. Sərəkka, sən ki qədribi kimsə bilmir, ha. Ona mən heç edimirəm. Heç edimirəm. Özüm bilirsən. Bak, burada heç edim, ay sağ ol. Burada öpürəm. Onu oca deyən deyib. Deyən bir dənə. Bir dənə mamam ona. Ay sağ ol. Bir dənə istisayı doktor. Yenə dedim axı, əsas xoşbəxtlikdir. Valla. Xoşbəxtlik olacaq, gələr də gəlməyə də özü bilər yəni, özü bilər. Gəlməyib, Allah can sağlayıb. Oğlun üçün o xoşbəxtliyi özün seçdin, yoxsa oğlun özü seçir? Əstağfurullah. Oğlun özü seçir. Nə mənada? Əlbət ki, hər bir... Məsəl üçün, Çınarın maması arzulayır ki, yaxşı kürəkəni olsun, qızına həyatının yoldaşı olsun. Həyat yoldaşı yoxa, həyatının yoldaşı olsun. Yanında bir əsl... Qadına dəyəri verən bir kişi, ər, mərd, insan olsun. Bir-birlərə başa düşsünlər. Sən əlçə özür istəyirəm. Bir dənə ola bunlara söz deyim, bu ciddiyə. Deyim, deyirəm. Yaraşırsınız. Yaraşırsınız. Əsas budur. Bağ çayımız nədir? Mən müdaxilə eləmirəm. Mən müdaxiləni sevmirəm.
Sevmiyorsun. Çünkü ben hayat yoldaşımı da seçəndə özüm seçmişim. Bıraktım o, biz her ikimiz. Kimi alsa, hətta dedik ki, irqindən, milliyyətindən, dinindən asılı olmuyor. Eğer bu insanlar birbirini sevirsə, mənim tanışlarım var ki, biri Yapon alıb, Yaponla evlənib. Biri Fransız alıb, tanışlarım var hətta belə. Hə, biri hətta gedib, mənim tanışım var ki, Nigeriyala gedib ərə. Bakı şəhərdir qızı, Nigeriyala ərə gedib. Yəni, heç ipucu da vermədin ki, filan kəsin qızı var, bir get, bax, gör. Yox, yox. Özü gör. Yox, yox, ipucu var idi. O deyirdi ki, mən özüm olar mənə bıraxasız yəni? Olar mı? Üstündə çox gedmək olur, indi cavanların üstündə çox gedirəm deyəndə deyir, bak ki, evlənmirəm. Hə, ona dedim ki, bağla söhbəti. Amma eləsi də var. Arvad, söhbəti bağla. Çox qızışdırma. Yine bak ki, bizi həsrət qoyar toya var. Ona görə, ona görə sustu. Və sonda çox. Əla. Maşallah. Elə onu soruşacaqdım. Gəlini aldın, gətirdin. Aha. Doşab aldın, bal çıxdı yoxsa? Doşab almamışdım, hələ mən bal almışdım alanda. Doşabın öz yeri var, balın öz yeri var. Elə doşab bal deyil. Biz elə oğlum seçəndə balı seçmişdi. Ona doşab da qoyublar, yəni doşabları görüb-görüb, deyib yox, bal mənim işləyəm. Sözə bax. Sözə bax. Deyirəm elə toydan, baldan söhbət çünki siz nuş eləyin. Mən bir dənə Çinara xanımla yüngül var divanda, yüngül var. Sən Çinara xanımla əvvəllər dost kimi danışa, indi danışa bilməzsən. Yox, mənə doktor icazə verdi. Doktor deyək ki, müvəqqəti bilmək. Sən deyək problemin var, doktorluq. Ha? Doktorluq problemi. Deyib dəyirə mənə də. Dəyəcəm ona. Doktor, bizi bir dəqiqə, 5-də dəqiqə bağışla. Çinara xanımla yüngül var, divanda söhbətimiz var. Buyurun, Çinara xanım, bura xaç edin. Nə deyirsən? Yox, olmaz. Olmaz. Doktor. Bəli. Doktor. Bozaram ha mən bu toyu. Mən bu toyu bozaram. Həm də çatmaz. Müştərin olacaq. Gözüm çatmaz. Gözüm çatmaz ha daha. Amma sizə əks paylaşımlar eləyirəm ki, yaxşı doktorlarımız da var. Mümkün deyil. Mümkün deyil. Mümkün deyil. Daha neyini deyirəm, Sinara, su girdi qabağa, oldu içməli də. Əvvəl, əvvəl. Ya sənin prodüsünün danışırdıq, ya sənlə. İndi daha gəlib daha. Bu kişi gəlib. Mən normalıyam. Hə, sən normalsan, icazə vermişsən. Ona görə 200 də xahiş edirəm, gəlin bura. Yüngül var, ürəyim partlayır. Biz də rahat yeməyik. Deyilə sözlərim çox. Söhbətlər var. Söhbətlər var. Uzun danışın, uzun danışın xahiş edirəm. Biz də rahat yeməyimiz. Qoy bu sunkanı götür, bax hala sunka. Çox bax hala. Bunu qoyacaq bura. Birinci bax, görürsünüz də bizim sponsorumuz. Beqdən, burada soyuq çaylar var. Səhər-səhər içdi çay içəndə var. Amma adam var ki, səhərin çay, səhərin içəyə xoş deyir. Bekdin, bax, hər cürə. Məsələn, bu nədir? Şaftalı. Şaftalı. Bu şaftalı getdi Çinara xanımda. Öz işinə. Bəli. Nə bir cürdür, doktor? Tərəzi. İdeal bürcdə tərəzi. Tərəzi çox ideal bürcdə. Özə bütün bürcdənə yola gedir tərəzindən, 11-dən. Şaftalı yox, mən xoş deyirəm sözün düzü. Şaftalı qiyamətdir, amma mənim ən çox xoşluğum limondur. Limonlu. Biraz immunitetim aşağıdır deyə. Bu limon mənə kömək eləyir. İmmunitetim aşağıya bağlı, qarına bağlı. Çox, bir tükəsən. Ay, Cinara, elə orada danışa bilmədim indi. Nadir qulaq asır, mama da orada. Ölürəm, həyəcan bastı. Siz necə dəfə çağırmaq istəyirsiniz? Yəni, kimlərə üstünlük verəsiniz? Adamlıq çox olacaq. Mən beləmək, sən gelmişsən. Sən rahat, yaxşı pul götürəsən toydan, mən beləm. Rahat, belə. Ola bilsin, maşını dəyişdir, ola bilsin, maşınızı dəyişdir. Başım. Kimləri fikirsən, üstünü kimə verəsən toyda? O siyahı. Əslində, Ruslan, mən biraz böyük toy eləmək istəyirəm, amma Ruslan deyir ki, mən çox istəmirəm. 100-150 nəfər arası olsun. Toyumuz belə səliqəli keçsin. Yaşlı nəsil heç kim olmasın, ancaq cavanlar olsun. Yəni, mən yoxam da orada. Yox, yox, sən cavansan. Yaşlı dedi, xəyalə gəlmişsən, siz gəl Dərdi səri deyir, aləmin ki, aləmdən bunki də xəyal edin. Yavaş danış. Bir verişə varsaq ona görə. Eşitməsiniz, yavaş danış. Deyir, yaşlı çox insanlar istəmirəm. Yaşlılar da gəlsin, təbrik eləsinlər, çıxsınlar, geçsinlər. Amma cavanlar, malacaq, əsas şov-biznes daha çox olacaq. Müğənnilər, həmkarlarım olacaq. Yaxşı. Öz qurğumu sahib və həkimlər, ən əsas həkimlər. Həkimlər. Yaxşı, ay Cinara, bəs getdiyin adamlar var, toyuna getmişsən, pul salmışsan da. İndi onların pulunu necə alacaqsan? Onların pulunu ad günə çağırıb alacam, narahat olma. O işi qurmuşa. Söz pul ola bilməz, ha? Yəni pul mümkündür. Mümkündür, alacaqsan. Yaxşı, indi hamı, bax, bütün hamının ən çox maraqlandığı sohbətdə Cinara xınalar oxuyub, xınalar yola verib. Cinaran xınasını kim oxuyacaqdır? Yavaş danışaq, xəyalə işitməsin. Hə, məncə də. Deməli, bu xına məsələsini mən istəyirdim ki,
eləməyim. Eləməyəcəm. Ruslan deyir ki, elə. Mən istəmirəm eləməyim nəyə görə? Çünki birincisi, mən hər gün xınada olduğuma görə artıq biraz yorulmuşam. İstəyirəm biraz partiyə tərzində olsun. İkincisi də hamısı mənim dostlarımdır. Mən Naziləyə versəm Fatiməyinci, Fatiməyə versəm Xəyalinci. Ona görə heç birinin xətrinə dəymirəm. Özüm bağda bir dənə parti, özüm öz əlimə xınamı yaxacam. Məndən xoşbəxt qadın. Gəl nə deyirəm sözə da. Sözə bax. Bəyənmirsən, yoxsa xətrinə dəymək istəmirsən? Yox, xətrinə dəymək istəmirəm. Xətrinə. Çünki hamısı dostlarımdır. Deyəcək, məni niyə çağırır? Bir gündə də üç dənə xına paranın çağırmağım da düz deyil. Bir-birlərinə danışmayanlar da var. Sən yenilik elə də, bu xınanı ver mənə. Ay, mən bir dənə haq işdə deyirəm. Nadir də oxusun. Hə, səndə var. Məndə var. Var səndə. Komedi xana keçirdin. Keçək, keçək. Gəlin, gəlin. Bir dənə üzr istəyirəm. Düz deyim, mən belə maraqlanan döyürəm. Baxsa gəldi də mənim üçün, maraqlıdır. Deyir, bu xeyir işdən sonra bu geyimlərə qadağa qoyulacaq. Bu düzdür, düzdür. Doktorda var elə qadağala. Yox, geyimlər normal yerindədir. Danış. Danışaq, amma masa tapında. Mən qonaqlarımı burada Nadir müəllim. Geyimə bir problem var. Onu o geyimdə görüb də, o aktrisada da. Bir il izləyib, deyir bir il izləmişəm. O elə giyinib də yəni. Danışır da, biraz o şairə üstünü verəndə. Sizin üçün gətirmişəm mango və ananas. Hansını sevirsiniz? Mango. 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 Mangoya bax bir dənə. Bir dənə mango dadına bax. Yəni, bu belgin, soyuq çayları, aləmdir də. Sənətkar üçün bir dənə belgin. Qəşək. Allah can sağlayacaq. Berk qərdəşə. Sağ olsun. Anamın üstündə bir dənə qəşək. Mango, ananas. Baxaq, səhv-səhv. Çəkin bir dənə bu berqi. Çəkin, çəkin, bax. Yaxşı yiyib içir gəl. Çox datdı deyə buranın yeməkləri. Mən ikinci dəfədir burada yiyirəm. Nuş, nə bax gəlsəz, qapımız üzə açıqdır, mənzərə Bakı restoranı. Həm səhər yemək. Burada bir dənə xaş olur, bir dənə xaş olur. Aləm xaş, aləm. Və bir də ki, Bakının mənzərəsində romantik şam yeməyi. Aynadır. Bir gün xərcdə puldan yığ bizi başıva. Utandır bizi. Burada bir qonaqlı ver bizə. Niyə utandırmışsın ki? Kusuya ad günü qurban. Ad günündə bu yaxınları yığaram üstü. İnşallah. 19 olur ha, 19? 19 deyir, 19-da keçirəm. Keçirsiniz. Allah can sağlar. Çınarə. Sual üzr istəyəm xəyərə. Sual yarımçıq qaldı. Nicat verdi, getdi. Sonra deyəcək ki, mənim suallarımı qoymursunuz. Doktor, belə qadağalar olacaq toydan sonra ki, məsələn, falan geyim olmaz. Sirdir. Geyimlərdə, yoxsa sərbəstdir Çınarə o cəhətdən? Yox, o öz aramızdadır. Öz aramızdadır, paylaşmırsınız. Səhifəmə baxarsan. Səhifədən belə deyil. Səhifəmdən indi görmüşsən, ölürəm. Bu niyə Vadalaskada səhər gəlir, səhər verişində? Sən bundan qabaq günü görmüşsün də. Çınarə cavab vermədi, qayıt ki, özünüz görəcəksiniz. Vadalaskanı göstərdi. Buyurun, xeyirə qalın. Çınarə, nəyə soruşmaq istəyirəm? Nişanlandığın Allah xoşbəxt eləsin, təbrik edirik. Çox sağ ol. Nə qədər nişanlı qalmaq düşünürsən? Toy nə vaxtdır? Toyu yayda düşünürük eləyək. Çox da uzaq. Açıq havada. Mən açıq hava istəmirəm. Ruslan açıq hava istəyir. Mən istəmirəm, çünki niyə? Bizi bilirəm də Bakı saat 9-dan sonra külək olur. Mən açıq havada toylar çox yapam. Ya insan təriyir. Mənim başıma gəlir bir dəfə. Başıma. Dəniz qırağında şıxıb tərəfdə. Toy eləyirəm. Düz gəlin də şeylə gəl, skuturla zadla gəlib, paltarda su içində zadla, o dəyişdi. Romantik idi, oldu heç nə belə. Deməli, mən oxuyan deyim, mübarək deyəndə elə dedim, dadaq, başıma hər şey gəldi. Qafonda belə bir şey yarandı. Yəni, küləyli havaya, Bakının küləyli havasına itibar eləmək olmaz. Lazımdır. Ona görə ən yaxşı restoranda. Yaya planlaşdırırsınız. Yayda inşa, məhərləmlikdən öncə. Yox, elə restoranlar var axı, dəniz qırağında deyil. Amma açıq havadadırlar. Onlara imkan verir ki, həyətində... Yenə də risk eləmir də, qabaqdan... Yaşıl qazonun üstündə belə... Qazon? Qazon dedi. Qazonun üstündə toy. Çaşdım da, ona qazondur. Məncə o kalonqadandır. Kalonqa var. Kalonqadan sonra qazon qazon ola bilər. Qramalı. Bir dənə Çınarədən nəyi soruşmaq istəyirəm. Çınarə, o boyda bağ tikdirdin də, görsən qismət. İndi orada yaşayacaqsan, yoxsa çıxıb gedəcəksən, bağ qaldı? Yox, ər evinə köçəcəm. Bəsdə, ər şürəyimizin, nə bəsdə daha yaşayacaq. Amma bağım yenə də bizim ikimizin bağıdır. Yayda gedib orada istirahat edəcək, amma o bağ belədir ki, anama... Yenə o bağ olaydı. O anamın arzusuydu, mən onun arzusunu yerinə getirdim. O evə köçəydiniz. O bağ. Dalın demirəm, damantikdir, istəmirəm, sonra deyərəm, toyda deyərəm. Ər evinə köçürsən, ər ev ardadır.
Ər evimiz haradadır? O da xəsirdi. Yeni bir ev götürürük. İndi hal-hazırda bütün günü gəzirik, yeni ev axtarırıq. Varıdır öz evi. Amma biz təzə bir evə çıxmaq istəyirik. Gəl, maladaşı olma, təzə evə getsin. İkimiz yaşamaq istəyirik ona görə. Mən üzr istəyirəm, bayağı qulaq asıram. Mən maraqlı deyir, prostələ belə soruşuram. Deyir, toydan sonra kirayı köçəcəksiniz, hələlik. Ruslan, sən danış. Düzgün. Yox. Danış. Doktor, danış. Danış, doktor. Ay, Allah. Gəlim də fıs senin gözündə. Həy, belə şey yox. Zatır ortaya gedir. Ölür də, ölür bana belə dığdıqdan, həm qeybətdən. Hardan işidib kirayəni? Nə bilim, oradan işidib, kimsə deyib bunu. Kimsə yəqin deyib. Yəni, ev tapana ki... Mən belə söz deyim. Bütün dünya... kirayə qalır. Belə baxın, Avropada, Türkiyənin özündə insanlar kirayə qalır, o demək deyil ki, onların pulu çatmır. Yaşa. Onlar sadəcə olaraq masraf eləmək istəyən, məsələn, 300 min, 400 min bizim kimi adam var ki, 5 milyon verir, villa tikdirir, daşdır, ancaq daşdır, həyatı daşın içində keçir. Orada da huzur yoxdur. Bəli. Elə insanlar var ki, balaca bir evdə qalır, orada huzur var, rahatlıq var. Ona özdən, insanlar fikirləşir ki, nə üçün? Bir də mənim Türkiyədə dostlarım var, həkim dostlarım, sizin həmkarla, Tağı doktor, Tağı Məhməd oğlu deyir ki, mən ona görə qalmıram, mənim imkanım yoxdur, İstanbulda ev ala bilmirəm, yox. Mən evi dəyişim, avu-havanı dəyişmək, İstanbulun bu səmtindən o səmtinə, buradan oraya gedə-gedə məşhur maraq olur həyat. Görürsünüz, onu da fikirləşirsiniz. Amma biz ki, yıx, ev al. Yıx, ev al, sonra oğla al, sonra qıza al, kürəkəni al, ona al, buna al, öbür gün sənə aparırlar. Yox, ilm olurlar. Qardaş, açan yaşayacaq mən. Ömür boyu ömrüm getir, daş divar almaqdan, valla. Ortalıqda da o evlər olmur, sabah oğlum ev alır. Heç o daşı üstünə də qoymurlar, birini xəcəbi oradan evdən götürüm, üstünə qoymurlar, bu alıb, heç olmazlar. Bu daşa o pul verir, baxın. Buna görə də keyf ediyin. Necə siz kirayə istəyirsiniz, belə siz həyatınızı yaşayın. Valla, dünya 5 günlükdə, o 5 gün də deyir, heç bəlkə az əslində. Həyatınızı sizə necə gözəlsə ilə yaşayın. Amma kirayə mövzusu yoxdur. Yox. Ev axtarırsınız, almağa təzə evə keçəcəksiniz. Mamasına sual vermək istəyirəm. Bax, bayaq Nadir necə dedi? Necə dedi? Anasına bax, qızını aldı. Hə, anasına. Anasına baxıb qızını aldınız. Yox, özünə baxdım sana. Yox, papasına, həzə sana baxdım. Bir anasına, yox, papasına baxdım. Yox, ay, görün, baxdım. Özünə baxdım. Birinci çınarəni görmüşəm. Birinci çınarəni, sonra mamasını görmüşsün. Maması, Nadir necə dedi? Mən deyirdi, doşab seçməmişdim. Elə bal seçdim, bal da çıxdı. Sizdə necədir? Balda, doşabdı? Valla, mən deyim, həmişə arzulamışam, kürəkənlərim halal sütənmiş olsun. Bax, o cümləni mən demişəm. Allah başaca deyirəsin. Doğrudan da. Tək ki, axıra işin. Çox sağ ol, xəyali, çox sağ ol. Quşu gözündən vurdun, ha? Turnayı gözündən. Sən də az bilmirsən. İşi quru. Sən də az bilmirsən, aaa. Cəmaat əlbə əl gezir, həkim, krasavşik, dank, dunk, dank. Sən belə oturdun, hazırcan, dunk. Görürsən, sonra da ki, İnstagramın bizə heç bir xeyri var. Çox xeyri var. Çox! Sənə tempori! Sənə tempori! Mən qarışmıram, asın söhbətə. Bilirəm, sən necə pus deyib yerizəyirsən. Bir dənə mən maraqlı gələn bir şey oldu. Paxıllığınızı seçən var. Yox. 100% var. Var. Ola bilməz. Var. Bala deyib, ana deyib, yoxdur. Var. Yoxdur. Danış getsin, bax. Yoxdur. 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 Baş sponsorumuz Berik ISC-dir. Berik ISC bol-bol vitaminlidir, təbiidir və ən əsası bol-bol çeşidləri var. Ananası, mangolu, limonlu, şaftallı, çoban yastığını və mangolu soyuq çaylar əsil ləzzətdir. Berik ISC hər mövsümdə dadlı və sevimlidir. Sponsorumuz Bakının ən gözəl mənzərəsində yerləşən Mənzərə Bakı restoranıdır. Nəfis və ləzzətli yeməkləri ilə, əvəz olunmaz xidməti ilə sizin əlamətdə günlərinizi unudulmaz edəcək Mənzərə restoranı yolunuzu gözləyir. Xüsusən Bakı mənzərəsində dostlarla səhər yeməyi. Əsrarəngiz Bakı işıqlarının fonunda şam yeməklərinin ən gözəl ünvanı Mənzərə Bakı restoranıdır. Buyurun, qonağımız olun. Ünvan Dağüstü Park. Final çayı 30 ildir öz keyfiyyətini qorumaqla bir klassikaya çevrilmişdir və ölkəmizin bütün bölgələrində sevilərək içilməkdədir. İllərlə dəyişməyən keyfiyyəti və dadı ilə fərqlənən final çayı insanlar və məkanlar dəyişsə də ilk günkü keyfiyyətini, orijinallığını, ləzzətini və təbiliyini qorumuşdur. Süfrələrimizə dad qatan, özəl günlərimizdə söhbətlərimizə sirdaş olan, ölkəmizin bütün bölgələrində sevilərək içilən final çayı
öz dolğun, bergamot ətirli və dadıyla çay sevənlərə fərqli hissəl yaşadan yeni Ultra Earl Grey çeşidini təqdim edir. Təbii bergamot çaya xüsusi qeyri-adi xoş ətir və dad verməklə yanaşı nostalji anlar da yaşadır. Final çay, o bir klassikadır. Bizim tarlanın soyulmuş pomidorları mövsümündə tarlada bitən təbii yay pomidorlarından hazırlanır. Soyulmuş pomidorlar yay pomidorlarına xas olan bütün keyfiyyətləri özündə daşıyır. Hiqienik qaydada öz şirəsində hazırlandığına görə yay təravətini itirmir, özündə qoruyub saxlayır. Ona görə də qapağı açıb rahatlıqla həm şirəsini içə bilərsiniz, həm də yeməklərdə, salatlarda istifadə edə bilərsiniz. Əsl yay pomidorlarının dadını verdiyinə görə yayın vazgeçilməz yeməyi olan pomidor yumurta çığırtmasında da möhtəşəmdir. Hər anda, hər məkanda, hər evdə bizim tarla. Gözləmədiyin adamlar vardı, təbrik eləmədilər səni. Gözləmədiyim adamlar bir neçə nəfər vardı, sən də tanıyırsan, yaxın adamlar. Çox yaxın. Hə. Nəşə eləmədilər? Təbii ki, qadın olardı, kişilər yox. Qadın, əlbət, qadın, qadın. Qadın elə düşməni qadın olur, biləsən. Əslində, hə. Paxıllıq eləyən gəlib deməyəcək ki, paxıllıq eləyirəm. Ay, heç təbrik etmədilər və gördülər də və yaxın adamlarımıza deyib ki, haradan tapdı bu Çinarə oğlan? Haradan tapdıya baxır. Ümumiyyətlə, Çinarə Instagramdan çox xeyir götürənlərdən. Xınası Instagramdan gəldi. Bilirsən. Qisməti Instagramdan gəldi. Uzun patarı. Və ən əsası, o bağ tikilib, bağ. Mən izləyirəm də Çinarə xanımı görəm. Lüsturlar. O bağ, bağ. Reklam qarşısında tikilib. Təşəkkürlə tikilib o bağ. Təşəkkür. Lüstur, təşəkkür. Aboy, təşəkkür. Gördüyünüz yani, Çinara zəhmət çəkirsən də. Bəli. Eyb yoxdur. Ay Nadir. İnşallah can. Canın cənnətdə. İnşallah o şad xəbəri hamımız gözləyirik də. Nadir baba. Görürüm, Nadir kismet, baba. Qismət. Mənə nə maxırdı? Nadir baba oldu Allahın izni ilə qismət. Mütləqdir ki, Nadir adı qoyulmalıdır uşağa. Yox. Elə bir şərtim var. Elə bir ümumiyyətlə elə bir mütləq heç nə bir yoxdur həyatda. Yoxdur. Yoxdur. Amma istəyərsən. Yox. Bilirsin nə üçün? Deyəcəm, uşaq indi nəsə eləyəndə deyəcək köpəy oğlu. Mənə töycəklər də, istəmirəm. Onun bir dənə şey tərəfi var da, məsələn, sənətçə oturub evdə televizora baxır, orada da məsələn nəvə qaçır da, bir nəvə nəsə dağıtdı ki, səni zəll ol Nadir, nə bilsin ki, Nadirə deyil o da bazı. Mən zəlil olum, mən ona görə də istəmirəm. Ata adı qoyanda qaqaş-qaqaş deyirlər onsuz da, adla çağırırlar ki. Mən atama adını qoymuşam əslində, Əziz. Qoymuşsun. Hə, əzizcə böyüdü, 24 yaşı var. Hərdən olub ki, nəsə mən də ona nəsə deyəndə yoldaşım deyir ki, Atova deyirsən də. Deyirəm, yox, mən ona deyirəm. Atayıq da, istər istəməz valideyn nəsə deyir. Kim deməyib ki, sesini nəsə deməmişsə o qədər qızda nəsə. Həmişə belə olur. O qədər. Oxlu olsun durmuşsan da üstündə. Şivabranı demirəm mən. Oxlu. Neçə oxlu olsun durmuşsun. Yəni, elə böyüdük biz. Biraz belə, biraz belə. O yüzden istəmirəm mən. Nə üçün? Müasir dünyadır da. İndi gənclər istəyir ki, məsələn, bəlkə ürəyindən keçir ki, hansısa bir başqa bir ad qoysun. Məsəl üçün. Qoy olsunlar. Mütləq Nadir olmalı. Özləri bilər. Olmasın qoy. Nadir, Əziz dedin. Əziz oxuyur deyəsən. Əziz oxuyurdu. İndi oxumur. Niyə? Qutardı oxumağı. Oxumağı. Yoruldu. Bağlandı nəsə. Niyə bir atımlıq barıt idi? Nə oldu? Notlar bitdi oxumurda. Sən icazə vermədin. Yox, mən nakarəm neyimə lazım. İndiki uşaqlara icazə vermirəm deyə bilərsən. Yox. Sən özünə qadağa qoyarlar indiki uşaqlar. Ay, mama. Hə, yəni özü istədi, oxudu. Fikirləşdi ki, artıq mən ulduzam. Dünya şöhrəti bir sənətkarım, bitdi. Yəni mənim karyeram bitdi. Elə deyil də, sən üstünə də çox getmək olmur ki, sən mütləq oxumalısan. Niyə başladın, niyə bitirdin? İnsanın özün məqsədi olmalıdır. Mən indiyəcə Nadir Qafarzadə, 52 yaşım olacaq fevralda mənim, o qismət olsa. Mən indiyəcə axtarışdayam, yeni proyektlər fikirləşirəm ki, neyiniyim, studiyada gedirəm, mahnı yazdırıram, gecə saat 2-də studiya boşalsın ki, kimsə, kimdən sonra girim. Amma bunlarda o həvəs yoxdur. Onlar hazır, indi uşaqlar hazır istəyir. Atam mahnı tapsın. Şey, aranjlovka da eləsin, gedim mən orada bir dənə dangdun çıxım gəlim, nə olsa onsa Nadirin oğluyam və yaxud da Həsətin oğluyam və yaxud da məsələn Dilar. Elə deyil, ata özü üçün, ata sənin təkan olacaq, əlbət ki, bütün valideyn təkandılar. Bu sənin özündə də qış-qış olmaz, juj eləməli sən də sən. Biraz o yüzdə mənə ki, təmbəldir, arxeyinlik var onda. Nə mən varam da hələ, mən yetdim hələ. Bir adım öndədir daha, bir adım Nadir, i̇nşallah da, Əziz inşallah. Oxuyur, oxumur, özü bilər. Oxumur, özü bilər, amma mən oxumalıyam. Sən oxu, sən mən elə ki, oxuyuram və oxumaq istəyirəm də, çox oxumaq istəyirəm. Hələ mən elə gəl ki, mən elə oxumamışam.
Hərdən mənə elə gəlir ki, mən də çox sözümü deyə bilməmişəm. Oxuduqlarım çox şeylər var ki, oxumalıyam inşallah. Deyəcəksən inşallah. Sənət, sənətkarlıq, sənətsiz də teatr tamaşa nə qədər oynasanız belə. Bəli. Bəlkə də Amalia Pənahova, o boyda Rasim Balayev, nə qədər obrazlar, böyük obrazlar. Mənə gəlir ki, Rasim Balayev yenə də axtarışdadır ki, hansısa bir obrazı oynamaq istəyirəm. Əslində, fədakarlıq budur. Bitmir sənin üçün. Səhnə bitmir, davam eləyir. Ona görə də əzizlərim mənim, həyat davam eləyir, gözəldir, mənə qulaq asın, sənətkaram. Nadirdən mahnı gəlir növbə. Odam şimdi sensiz, soyuq və qaranlıq. Yıldızlar sanki sönmüş, ay bizə küsmüş. Aklımdan çıkmıyor heç o güzel sesi Bir görmek için seni neler vermezdi Bir efsaneydi efsaneydi senle beraber olmak Gözlerinle buluşup ellerine dokunmak Saatlerce uzanıp hep yanında kalmak Bir efsane senle beraber olmak Bir efsaneydi efsaneydi senle beraber olmak Gözlerinle buluşup ellerine dokunmak Saatlerce uzanıp hep yanında kalmak Bir efsane senle beraber olmak Her yerde bizim şarkımız çalınıyor bak Neler neler söylüyor bir dinlesen ah Sevmek çok zormuş diyor seni kalbimde Sessiz ağlıyorum dertten kederden Bir efsaneydi efsaneydi senle beraber olmak Gözlerinle buluşup ellerine dokunmak Saatlerce uzanıp hep yanında kalmak Bir efsane senle beraber olmak Bir efsaneydi efsaneydi senle beraber olmak Gözlerinle buluşup ellerine dokunmak Saatlerce uzanıp hep yanında kalmak Bir efsane senle beraber olmak beraber olmak bir efsaneydi efsaneydi senle beraber olmak gözlerinle buluşup ellerine dokunmak saatlerce uzanıp hep yanında kalmak bir efsane senle beraber olmak bir efsaneydi efsaneydi senle beraber olmak gözlerinle buluşup ellerine dokunmak saatlerce uzanıp hep yanında kalmak bir efsane senle beraber olmak Efsaneydi, efsaneydi senle beraber olmak Gözlerinle buluşup ellerine dokunmak Saatlerce uzanıp hep yanında kalmak Bir efsane senle beraber olmak Bir efsane senle beraber olmak Azərbaycan var olasan sənətkar, var olasan. Azərbaycanski əfsanə. Bir də şey eşitdim indi, xahiş edirəm. Deyirlər. Deyil, aha. Deyirlər, amma yenə gəldi nəsə deməyim. Yenə deyirlər, ha. Xeyir işdən sonra inşallah. Mama sizdən qalacaq. Düz deyirlər. Yox, yox, yox. Elə şey eləmə. Hörmətli olmaq istəyirsən, mama, yox, lazımdır. Danışın. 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 Temaya bax. Tema attı getdi. Bir dənə barut edir gedir də qaqaşda. Barut mama danışsın da, ay, mama danışsın da, düz deyir. Yox, o elə belə sözləməz. Yox, yox. Ayrı qalacaqlar. İstəyəcəklər onlar bizə qonaq gələcək, belə olacaq. Amma ki, yox, biz bir evdə niyə yaşayacaqlar? Tapacaqlar, yaşayacaqlar özləri. Məncə yox. İstər istəməz, məsələn, bu ikisi yaşayanda, bu iki gənc, gənc. İndi hər dəfə həyat belə olmur ki, bir də gözləyin, nəsə belə bir balaca bir acı təhər söz olur da məsəl üçün. Mama oradan işləyəcək ki, aha, qızma söz dedi. Hə, hə.
Gələcək istər, nədir, nə dedim? Ada, nə olur, xeyr olun, kızım, nə deyişim var? Ona görə o sözü eşitmemek için otur evində. Özləri acı sözlər üçün şirin çay gələcək. Özdə bizə nə çay qonaq gəlir ki, nadir, biz də onları geyicik. Və bir evdə neyinirik? Həri, həri. Mən mamaya bir dənə də sual vermək istəyirəm. İndi qız gedir də, yəni Çınarəyə öyüd, nəsiyyət. Bax, nə edirmişsiniz ki? Bax, eşidən biləm, ha. O qədər söz demişəm. Yox, indi, nişanlanandan sonra. Düzdür, nişanlanandan sonra. Eşidən biləm. Misal üçün, bilirəm ki, ona nə suallar verilir. Misal üçün, yan yörəsi var. Misal üçün, elə adamlar var ki, görüm. Həmişə deyirəm ki, həqiqdə babı, misal üçün, yaxşı da olmasa, deməli, sən əladır. Çünki olur da, misal üçün, heç kəs ideal deyir. Olur ki, misal üçün, bu, mən Ruslana görə demirəm, ha, belə deyirəm, öz aramızda, ana-bala. Və yaxud da, gedəcəyin yeri də demək, elə bir onun da düşər düşməsi olur. Bir, misal üçün, bir anayam da, misal üçün, demirəm, indi hər həm bir cür gözü, hər həm bir cür bəlkə də nəfsi var. Amma mən həm bir şey deyirəm, Çınarə, bu şeyi atda sonra o şeydir ki, nə. Amma qadağlar olur, xəyali, olur, demişəm, bunu deyə, onu demə. Çınarə də mənə həmişə çox qulaq asıb. Asıb? Nəsə, belə kinayəlidir, çox qulaq asıb. Yox, mənə qulaq asan qızdır. Yox, yox, o mənə qulaq asıb. Valla, bayi də demirəm, uşaqlıqdan həmişə mənə demişəm, babını belə edəkdir, hə. Hər şeydir, hətta o bir də görsə, bir yerə giyinib, bir yerə gedən, derəm, yox, bu məncə o giyim ora layiq deyil, giyinmə, giyinməyik. Amma siz bilmirsiniz, mən bir söz deyim, anamın haqqında. Anamız həm də mama deyirəməyəsə, aynadır, mama, restoran işlədir. Biznes lady, restoranı var. Mamanın bir dənə arzusuna bax. İnşallah deyir ki, yubileydir bu yaxınlarda. Önümüzə gələn 38 olar, hə? Arzuya bax. Deyib ki, Aytina, mənə bir dənə üstü açıq Wrangler, üstü açıq maşın, üstü açıq. Otururam orada. Aya sədu kabriyalli, uyedu kudumur. Arzu ondan qutarmır, otururam. Saçımı saraldıram, sap-sarı. Bizi saralmağa doğru gedir. Sürürəm, saçım belə dağılır özümə. Romantik ama, dəli sol, dəli sol eləyirəri, dəli sol. Maramsın zarafatdır, yox, zarafatdır. Sürür, sürür, zarafatdır. Mən belə ərə getdim, söhbət bağlanmayacaq, dedim, narahat edin. O gün nişandan sonra. Qüvvədədir də maşın. Dedim, mama, narahat olun, nə olursa olsun. Eləyəcəksən, Çınar Arsun yerini yetirəcək. Çünki o həyatda nə istəyib? Yox, bir dəqiqə, mən başım çıxır, söz deyim. Verişlərə çıxırlar bu qadın müğənniləri. Fransızın mən 101 dənə, 2 milyon dənə gül gəldi, 2 milyon dənə. Fotoqa getirdilər, maşım. Bu kişilər haçan verəcəklər. Sağ ol, gözəl, haçan. Yəni, indiyə kimi nadirə maşın bağışlamayıblar. Nadirə bağışlayıblar, nadir qafarsızda, nadir qafarsızda deyə maşın bağışlayıb. Öz-özünü alıb. Özüm-özüm almışım. Yəni, sən indiyə kimi... Haçanızda bir veriş olacaq ki, zəng Gecələn məclisə, sənətkar, sənətkar. Bu sənətkar, sənətkar, bəs sənətkar, sənətkar. Yəni, olmayıb ki, sənətkar, olmayıb ki, nadir. Mən bilirəm axı. Bulanmadım, darıqdım. Falan gəyib başını götürərsən. Ay, yaxşı da, görəyiz. Siyahı simə toxunursan, ağlamaq tuturur burada, kövrəm. Burada dinləyin, nədir, Kərəm? Ağlamaq. Ağlamaq tuturur, hə, burada. Nadir, bəs ona görə deyiblər ki, Allah adamın özünə yetirsin. Özünə deyirsin. Gəldi yenə. Yenə gəldi. Gəldi. Yenə gəldi yazarları. Məndən bezmişsiniz. Səhərinizi gətirdiniz. Bilirəm, bax, bilirəm, bakım mənə çox. Bezməmişik, amma bir də gəlsin, səni burada tullayacaqım. Doğru, sənətkar, sualım sənətkar. Amma bir zəvə gəlmişin olsun. Sənətkar, eşitdiyimi deyirlər, amma mən demirəm. Bilirəm, sən deməsə işləyərsən sənə. Deyirlər ki, sənətkarın iki dənə prodüseri var. Biri Bakıda, biri Moskvada. Sənətkar mı necə çatdırır, hə? Sənətkar. Danış geçsin. Danış. O çatdırmağa nə var ki? Biri Bakı işlərini görür, biri də Moskva işlərini görür. Burada nə var ki? Hələ bəlkə bu yaxınlarda başqa xarici ölkədir, başqa. Düzdür. Bu yaxınlarda bir Almaniyada işə biri var. İnşallah. Almaniya yolun düşəcək, inşallah. Hələ buradan bir şey, hə. Nə şəhəri? Həm şəhəri? Hamburg. Ay Allah, Hamburg. Hamburg, Hamburg. Hamburg üzrə oradan gəlib, Hamburg. Eşit, düz Hım şəhəri. O şəhərdə 19 martda Novruz bayramını keçirəcəklər. Mən buradan dəvət ediblər. İnşallah artıq zənglər var. Belçikadan, Hollandiyadan, Fransadan, Azərbaycanlar gəlmək istəyir. Demirəm, böyük bir konsert, amma konsertdir də. İndi 700 nəfərlik zaldır. Həm orada bayram əhvəl. Mən də gedirəm, mahnılarımı da indi orada. O, Nadir, Nicat dedi, prodüsör.
Hansı daha çox xeyirli? Zaur. Zaur. Hə də, Bakıda, yəni Bakı. Bakı, qurban olum Azərbaycanın torpağı bərəkətlidir də. Çox. İşte pulunun da bərəkəti var. Doğrudan yox, zarafat eləmirəm. Çox. Azərbaycan, deyir, bir nəfər demişdi, torpağın altında qızıldı, üstdə qızıldı. Doğrudan da. Bu ilə biz nə eləmişik ki, bu Azərbaycanda eləmişik də. Azərbaycan məclisləri ilə, Azərbaycan toyları ilə, Azərbaycan insanlarını bizə əlbəttə ki, elə belə verməyiblər ki, sən krasavçıksan, ala bu 10 mini qoycu və məsəl üçün. Əziyyət çəkmirsən, dərd tökmürsən, iş görmürsən, sənə o pulu veriblər. Və biz də əziyyət çəkmişik, işlər görmüşük, yəni tələbatlı olmaq üçün iş görməlisən. Bu qədər oğuda oxuyan var ki, bizə hər oxuyanı çağırırlar məclisə. Yox. Yox. Seçirlər. İndi artıq evlərdə əvvəl kişilər qərar verir, indi qadınlar qərar verir. Mən məclisə getmişdim bu yaxınlarda. Peterə. Peter şəhərində idi. Toyes dedi ki, mənim anam və həyat yoldaşımın arzusu idi ki, siz gələsiniz. Bir neçə var idi müğənnilər. Amma dedilər ki, nadir gəlsin də. O ailəyə buraxılan oğlandır. Ailənin içinə buraxılan oğlandır. Vacib o da ha. Hə. Yəni ki, artıq seçəndə deyirlər ki, bunu onlar ailənin içinə buraxır. Bunu olmaz. Sənə artıq ailənin üzvü kimi baxırlar, müğənni kimi yox. O yüzden de mən o məndə xoşbəxtəm ki, hələ ki tələbat var mənə, hələ də ki sevirlər məni. Düşünürəm ki, saxlayacağam bu sevgini. Saxlayacağım, hələ əlimdəki mənə çox sevsinlər inşallah. Əsas odur ki, bizi Allah sevsin. Bəndə də özü bilər, sevər, sevməsin. Nadirin elə. Allah bizi sevsin, əsas. Siz biləsiniz ki, o bəndənin sevgisi də Allah tərəfdən gəlir. Allah onun ürəyinə sevgi verir ki, nadiri sev. Sevgi elə belə deyir ki, getdim marketdən aldım, vaxtı keçib keçməyib. Mən də nadiri sevirdim, istəyirdim toyumda oxusun, toyumda. Sevgi ilə dörd, ha? Çatmadı. Çatdıramadım. Hey, canın sağ olsun. Yani. Oğlumun toyuna çağırarsan mən. Allah canını bağlar, sağ olsun. İki dənə oğlu var, üzr istəyirsən. Sənin dəqiq yerin cənnətlik deyir. İki qız olsaydı, ben İki qız olsaydı, cennetli girmişsin. Dəqiq gördün. Dəqiq deyilə. Deyilə, ikimiz neçə tane kız varsa cennetli promoydiri. Üç kız. Üç kız. Siz de üç kız, üç kızınız var da. İki kız. Siz ücə oradasınız demiyorlar ki. Yani vaxtı gelendi de. Yez ne çok sakit yanı be. Mən istəyirəm, sən neydisin? Ağır otur Batman, gəl. Yo, yo. Çınar, bir dənə əlbi belə göstər kameralara. Üzüyə bax. Onun səsi sonra çıxacaq. Yani üzüyü bir dənə krupunu. Götür. Bu mənim həri üzüyümdür. Həri üzüyü, hələ bu hərisidir. Qır danışsın da, kürəkən danışsın ki, o neçəyə alıb. Ayın neçəsi, neçə, nə olacaq? Ayın ikisində də. İkisində. Ha, nə, ayın ikisində nə? Başqasını alacaq. Nişanımız olacaq. Bu həri üzüyüdür. Bu həri üzüyü. Neçəyədir bu həri üzüyü? O demək, sır saxlayır. Deyib, bəy deyir, atın işinə baxmaq. Bayaqdan elə hər şeyi sır saxlayır. Amma fikir versin. Sirli adam deyir. Doktorlarda adətdə, doktorlar adətdən dinləyirlər axı, məsələn, gəlirlər ki, buyurun, şikayətiniz nədir, buyurun deyir. Psixolog deyil ki, sən də. Ümumiyyət, bütün doktorlar dinləyirlər. Yəni, ilk növbədə dinləməyə xoşlar. Doktor danışmır, amma Tinaranın üzüyündən deyim. Ona qədər durdum, ölürəm. Ölürəm deyir. Bu üzüyüm ona qismət olandan, mən Tinaranı izləyirəm Instagramda. Balam. Hər vəzə, hər videoda üzüyü göstərdi də. Məsələn, adı belə. Rəhmətli İlhamə Quliyeva. Daş deyil, ürəkdir. Ürəklə oynamazlar. Daş deyil. Rəhmətli də var idi, o göstərməyi xoşlayırdı. Hələ, Cinar belli. Mənim maşımı gətirin də. Sınarə, fevralın ikisi alacaq təzəsin. Fevralın ikisi həm mənim ad günümdə, həm də mənim ad günümə sürpriz edir. Dedi, nişanı o günə salaq. Həm də yubileyimdir, sən bilirsən də mənim yaşımı nə gizləyir. 50 olur da. 50 olur. 24-dür. Mən 24 bir edeyim. Ötəs böyüdüm sən. Ötəs böyüdüm sən. Və inşallah orada da ki, gedəcəyim. Bu həftə gedəcəyik üzüklərimizi almağa. Demi sən böyük olsun, daha böyük, daha iri qaşdı. Necə istəyirəm? Nadiri seçmişəm artıq. Seçmişəm. Gecələr buna direkt atıram şəkillər ki, bunu da istəyirəm, bunu da istəyirəm. Məcbur doktor əməliyyatdan sənin çox adım aldı. Çox. Gecəsi məni qalır. Baş sponsorumuz Berik ISC-dir. Berik ISC bol-bol vitaminlidir, təbiidir və ən əsası bol-bol çeşidləri var. Ananası, mangolu, limonlu, şaxtallı, çoban yastığlı və mangolu soyuq çaylar əsil ləzzətdir. Berik ISC hər mövsümdə dadlı və sevimlidir. Final çayı 30 ildir öz keyfiyyətini qorumaqla bir klassikaya çevrilmişdir və ölkəmizin bütün bölgələrində sevilərək içilməkdədir. İllərlə dəyişməyən keyfiyyəti və dadı ilə fərqlənən final çayı insanlar və məkanlar dəyişsə də ilk günkü keyfiyyətini,
orijinallığını, ləzzətini və təbiliyini qorumuşdur. Süfrələrimizə dad qatan, özəl günlərimizdə söhbətlərimizə sirdaş olan ölkəmizin bütün bölgələrində sevilərək içilən final çayı öz dolğun, bergamot ətirli və dadı ilə çay sevənlərə fərqli hissəl yaşadan yeni Ultra Early Grey çeşidini təqdim edir. Təbii bergamot çaya xüsusi qeyri-adi xoş ətir və dad verməklə yanaşı nostalji anlar da yaşadır. Final çay o bir klassikadır. Bizim tarlanın soyulmuş pomidorları mövsümündə tarlada bitən təbii yay pomidorlarından hazırlanır. Soyulmuş pomidorlar yay pomidorlarına xas olan bütün keyfiyyətləri özündə daşıyır. Higiyenik qaydada öz şirəsində hazırlandığına görə yay təravətini itirmir, özündə qoruyub saxlayır. Ona görə də qapağı açıb rahatlıqla həm şirəsini içə bilərsiniz, həm də yeməklərdə, salatlarda istifadə edə bilərsiniz. Əsl yay pomidorlarının dadını verdiyinə görə yayın vazgeçilməz yeməyi olan pomidor yumurta çığırtmasında da möhtəşəmdir. Hər anda, hər məkanda, hər evdə bizim tarla. Sinara çox kaprizi insandır. Məsələn, necə düşünürsən ki, yəni, doktor qarşılaya biləcək o kaprizi? Mənə ki, bu deyil, bundan danışaq. Yox, əslində, indi biz hal-hazırda konçalar hazırlayırıq. Sən bilirsən də, mən neçə ildirəm, mən konçam oynamayıb, indi hazırlıqları özüm kümrəm deyənə. Və konçanı, məsəl üçün, biz getdiyi alışveriş elədiyi, mən nə istədim, aldı. Amma mən xoşlamıram istifadəçi adamdan ki, bu da olsun, bunu al, bu mütləq olmalıdır konçada. Yəni, nə istəyirəm, nə giyinəcəmsə, nə indi dəbdədirsə, dedim, onu alaq. Sonra, çünki biz, inşallah, başqa xarici ölkəyə gedəndə oradan istədiklərim var ki, o dükkanlar burada yoxdur. Deyir ki, o qızın dərdi var, bir dənə söz var. Yəni, burada deyir, almayayım, orada almayayım. Sən bilirsən, nəsə? İşi orada qurmuşam. İşi orada qurmuşam. Amma duza gedir. Adam, mən görmüşəm, çox görmüşəm ki, əşi, evlənənlər alarlar da, özləri ürək istəyən hələ də alırlar. Hələ də alıb qutarmıyor. Yox, məncə Çinarı aldıracaq. Doktorun ona görə səsi çıxmır, udub səsini. İndidən. Ruslan əslində söhbətçildir, amma bu günləri nədənsə də susmağa daha çox. Kapriz dedin, Həsrət. Dedin ki, Çinarı kaprizdir. Amma mən nadiri də kaprizli. Mən yox, mən tuxlu balığı, mən 30 ildə evə gəlməmişəm, deməmişəm yoldaşıma ki, az bu nədir bişirmisən? Hansı ki, xoşuma gəlməyib belə. Demişəm, eybi yoxdur indi, durub onun üçün mən söz-söhbət eləməyək. Yoxdur, xaladənikdə, soyducuda istədiyim bir şeyi götürüb. Xoşuma gəlmədi, uşaqlarda kafeydə, məsəl üçün, deyib, maşallah, əslə, hər yerdə restoran, kafey vardır və yaxud zəng elə getirsinlər. Heç vaxt o mənədə kaprizli, geyimdə kaprizli olmamışam. Mənə yaraşanını geymişəm, mən bahalı deyə geyməmişəm. Bu, məsəl üçün, dünya şöhrəti brenddir, o mənə yaraşmırsa, neyinirəm o brendi mən? Əynimə oturub, hansısa heç brend deyil, mənə oturubsa məsəl üçün, deyirsə, bu brenddir. Xoşlayaram. Sən bilirsən, brendlərdən başını çıxır, ya markalarda. Amma mən kaprizli insan deyiləm. Gəldi, gəldi, qorxus mənə. Gəldi, qorxus. Sən demədim, gəlmə bura. Qorxus, deyəm, mən bir daha bunu aparım. Sual var ələ. Sənət cavab, bir dənə sual verirəm. Bunu demirlər, amma özüm deyirəm. Bayaqda hani girdim İnstagrama baxıram, şəkillərə baxıram. Sənətkar, sən oradasan. Aha, sonra kim var? Yoldaşımız oradadır. Gəlin də orada, biz oğlanı. Hadi dedim də, keçələrə. Oğul hanı. Deyəcəm. Mən eşitməmişəm. Çıx get, deyəcəm. Nə vaxt? Nə qədər sağ salamasa, çıx get sən. Sənətkar, bir dənə sənə söz deyirəm. Allah sənə var etsin. Amma sənətkar, danış. Çoxları sual verirlər ki, niyə görə əziz də var, gəlin də var, mən də varam, qayınına yoxdur. Mən bir daha deyirəm, hər bir insanın xasiyyəti var. Siz fikir verdinizsə, mənim oğlumun toyunda heç fotosesiya yox idi. Yox idi, ha? Sevmir o belə şeyləri, xoşmur, xoşlamır o belə göstərmək. Ona adil, mənə aid olan şeylər mənə aiddir, yoldaşıma aiddir. Biz onu afişir və çiləməyi xoşlamırdı. İndi xasiyyət də budur. İndi bir təfə Bakılı, bir təfə Dağlı, necə istəyirsə, necə olmalıdır ki? Qaqaş İsveçrədə oxu, məktəbə rusça ged, baxçaya rusça ged, şəhərdə böyü, amma qaqaş belədir də. Qalıb 19-cu əsr fikirlərindən yaşayır ki, hansı qadağalar var? Qadağalardır, deyirək, kəskin qadağalar deyil. Mən bunu belədir də, yəni budur. Mənim istədiyim budur. Xasiyyətdir, onda. Hə, və o qadağalarla da həyat yoldaşı razılaşır. Demir, bunu olmaz. Artıq o bilir ki, bunu eləmək olmaz. Bunun xoşuna gəlmir. Anlaza bildim, mən siz deyirəm. O demir, bunu eləmə. Artıq o gəlin bilir ki, ərinin həyat yoldaşı bu xoşuna gəlmir deyə, onu eləmir.
razılaşır. Yəni sevib gəlib, bilir ki, xasiyyəti bu oğlanın xasiyyəti budur. O yüzden de o şey bizden şəkil çəkdirmə. Çəkdirəndə də sən də çəkdirəcək. Elə çəkdirir ki, elə bütün dünya buna borcludur. Ya bunun borcu var bütün dünya. Bütün prezidentlər Afrika, Hindistan, amma bu belədir. Duracaq belə deyirəm, qatıl sən çəkdirmə. Bizim şeyi pozursan o şəkil pozursan. Pozursan. Kompozisiyanı pozursan. Şəkli var mənim məsələn. Mən belə göstərə bilərəm amma xoşlamır. Instagram, YouTube'da görür, heç yoldaşını da istəmir. Mən üzümə salam ki, qoy da bizi ilə məsəl üçün gəlin də ailəvi zad belə. Bax belə xasiyyəti var. Nadir, gəlin eşitdim. No, yeni ildə qəşəng hədiyyə alıb sizə. Qəşəng deyəndə ki, mən xoş idi, hə. Bir köynə idi, Mayka özü yazdırmışdı ki, dünyanın ən qayğıkeş və zəhmətkeş diqqətli qaynatası. Belə bir şey yazmışdı. Bizim kim qulağından olur? Qaynasına da hədiyyə alıb. Qaynasına da almışdı, mənə şüdə almışdı. Yəni ki, əsas diqqətdir. Yaxşı, qarşılığında sən nə saldın, yoxsa xəcalətli qaldın? Mən hər günə salıram, dostum. Yeni ildə xüsusi. Mən hər gün, hə. Mən ümumiyyətlə həmişə qadınlara nədənsə ətirdən çox qızıl əşyası bağışlamağı xoşlayıram. Çünki ətir vurur, bir azdan sonra yoxdur. Hə, o qızıl hər dəfə taxanda deyir, məsəl üçün, indi qızıl verəcək ona, nişanca baxanca bunu həyat yoldaşı. Amma ətri verəcək, indi o şey, flakon da gedəcək. Amma baxacaq həmişə, onun əlində olacaq, həmişə xatırlayacaq. Belə şeylər çox danışdı, xoşuma gəlsən. Ona görə mən ətirdən, güldən də çox qızıl əşyasını bağışlamağı xoşlayıram. Və həm də mən üçün bunu eləyirəm. Mənim qızım olmuyor, baxı bilirsiniz. Hə. Mən qıza tam arzıyam. Qız uşağı ki, bizim ailədə olmuyor, belə iki oğul oraya qaç, bura qaç, böyüdülər belə. Və mən fikirləşdim ki, mən deyirlər mənə ki, sən qız atası olsaydın, gün nələr eləyərdin, qızın üçün. Deyirəm, nələr eləməzdim. Hər bir valideynin bu. Gözəl deyək, qız uşağımın həyatda kimin qızı var, Allah xoşbəxt eləsin, gözümün yoxdur. Mənə nəvə qismət olar, qız olar, olar, qız olar, qız olar. İnşallah. Hə, yəni ki, xoşlayıram, mən ümumiyyətlə, ürək sevindirməyi xoşlayıram. Bir qadına bir şey verəndə üzü gülürsə, sən onu o anlarda xoşbəxt eləyə bildinsə, onun üzündə təbəssüm yarada bildinsə, sən elə özün də xoşbəxt olursan. Mən insanları xoşbəxt eləməyi xoşlayıram. Allah hər kəsi xoşbəxt eləsin. Dolça, dolça var. Dəl, bir şey yoxdur burada. Tərtəmiz Allahın. Bak, keçsin. Gözü tərtəmizdir, gülpə kimidir. Nə var, ürəkdir daha, böyürsən 4 tane kamerası var da. Hamın ürəyi. Yo, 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 ürəkdən ürəyə fərq. Ürək var ki, kesirsən, orta qanlar çıxır içində, belə belə. Ürəkdə qan olar. O bilər, o bilər. Doktor bilər. Ürəkdən ürəyə də fərq var. Allah haqqı. Ürək var ki, boboydadır, boşdur. Ürək var ki, boboydadır. Dünyadır, kainatdır. Sevirəm sizi hayatım. Danış, TikTokluq danışır. TikTok dedin elə Çinara. Qeymi bildik, demədi. Doktor dedi ki, aramızda qalacaq sirdi. Sənin Vadalaskadan aslında sözü bildiyi başa çıxır. Bəs indi ailə qurandan sonra bu TikTokun dəyişən, parolun dəyişən, Instagramın silən, yəni belə görmüşük də. Doktor icazə verəcək Instagrama, TikToka falan girməyə. Danış. Instagram'a icazə vermişəm, TikTok'a da videolarını qoyuram zaten. Mən də TikTok'a da canlı da olur, belə canlı çıxır, məsələn danışırıq və ya videolarımızı qoyuruq. Ancaq o, belə deyək də, əməliyyatla bağlı, xəstəliklə bağlı bir dəqiqəlik video sujet hazırlayırıq. Onu yerləşdirir TikTok'a, Instagram'da da o şəkildə davam edir. Həm də bizim, hə, mən də onu deyəcəkdim Nadir, bizim çörəyimiz oradan çıxır. Mən məsələn xına qoymasam, ya məclislərə, açılışlara qoymasam, yaddan çıxacağım avtomatik, yəni bu belədir. O da işini qoymasa, təqdim eləməsə, ona görə biz sosial şəbəkədə mütləq olmalıyıq. Bir-birimizi paylaşarız. Allah xəyərim, mən onu sözləyəm. Bir-birini arvadın bu torpağı bir yerdən götürülür. Bunlar da ki, artıq bir-birini tanıyıblar deyə, bunlar yad deyil axı bir-birinə. Artıq biz həkimi tanımamışıq da, biz sənin sayəndə tanıdı, incisə inciməsə. Aktör, artist diyor ki, deyim ki, tanıdım onu. Səni tanıdı. Səni də o tanı yanında, qardaş. Bilirdi, sən bu sənətdəsən. Yəni, onun üçün təzə bir şey deyildi Çinarı, artıq tanıyır deyirlərdi onu. Ona görə də qəbul eləməlidir. Deyir, yox, əlbəttə ki, onun bir mənalı şəkildə. Danışın da, az az danışın, qoydan. İşini onsa qəbul edirəm onsa da, işi də olmalıdır, normal halda. Canlı açıb yarışacaqsınız belə. Yox, yox, evdə yarışacaqsınız. Yox, evdə olansa ehtiyac olmalıdır. Evdə, doktorda yarışacaqsınız. Yox, Çinara yoxdur axı TikTok'da. Həm də ki, anadır, mənə... Aycan. Həkimlər elə şeydə, həkimlər, bir addım öndədir daha. Məsələn, gecə bir dənə qız nədə şəkil göndərəndə başa düşdü, avtomatik evdə tutmurlar. Göndərirlər. Deyir ki, xəstəmdir də mən. O xəstə kimi yazıb mənə başa düşdü. Bu gəncəldir üçün. Hə? Hə, bu artıq gəncəldir. Bizi artıq, bizi bunu söyləşmiş eləcək. Ola bilər də gecə üçdə, məsələn, ay doktor, bir dənə mənə bax, şəkil göndərəm. Yəni, hədə bunu, mən blok atıram onsu da. Tamaşada deyirək, bir noidi adətkarda olmuşam. Artıq bunlar adətkarda olmaq. Yox, hədə adamları saat 3-də, 2-də yatanları blok atıram mən.
Üçdə kümünüş yazsın axı. Atanlar var abi. Xəstələr vardı yani. Həqiqətən xəstələr. Xeyir ola sənə yazır. Yo, əslində yo, bu əvvəllər vardı. Başqa indi ölkələrdən xanımlar gəlir. Hə, saat fərqinə görə. Ruslan əməliyyat edir və onların bir neçə dənə ölkədən gələnlər, o xanımlar oldu. Onlarda saat fərqi olduğuna görə yazır, o da bizə gecə saat 3-də çatır. Orada səhər. Mən sən belə deməyin, yəni daha da dikon nənə çıraq verirsən. Bundan sonra Azərbaycanda bir şey yazacaqlar, dik nömrəni görmür. O sözü bilmədə. Həkim olsun sən. 3-5 nömrəmiz var, bir də əsas şəxsi nömrəmiz var. O şəxsi nömrə ancaq öz ailəçimiz bilir yəni. Bəlkə yaxşı olar. Çinarə, toyuna getdiyin hamını çağıracaqsan toyuva, yoxsa onlara getmirsən, pul atmırsan, özün üçün əylənmirsən, neynirəm onları toyumda istəmirəm? Elə adam var ki, olmayacaq. Yəni, mən gedmişəm, pul atmışam, mütləq o gəlsin, o pul atsın, bir yax. Borc yığmasan yəni. Orada pıç-pıç eləmiş olur. Orada pıç-pıç olub, amma hər kəsi dəvət eləmək istəmirəm də. Yəni, olur axı, bugün sən görüb, sabahdakı bir dənə toyuma gələrsən. Yəni, belə şey istəmirəm. Ancaq yaxınlar, əzizlər. Günahkar olursan, kiməsə salam verirsən. Hə. Sabah dəvətnamə qapıdadır. Salam vermirsən, ancaq. Heç siz, hələ o nə siz danışırsan da, sənə keçməmişsən. Siz bir də olur ki, Nadir, deməli o deyib ki, sənə, onlar şəkil çəkdirir. Sən də deyəmirsən, şəkil də atır ki, həmən bu qızama, ya həmən bu adama məni mütləq çağır, yox. Çox adam yığmayacaq deyənə. Belə də ən yaxın əzizlərimizə doğmalar. Mənə də baxarsan da Çınar əndi. Oradasız. Bütün komediya xananın ailəsi inşallah. Orada bir komediya yaradaq ki biz. Yaradaq. Gəmidiyə. Gəmidiyə. Verilişin əvvəlində soruşduq, estetik cərrahdır. Yeznə, belə deyək. Amma estetik cərrah var, təkcə rinoplastik, burun əməliyyat eləyir, ya nə bilim, qurax əməliyyat eləyir. Doktor bildiyim qədərlə saçdan ayaq barmağın üzrədir. Saç əşmə bizlik deyil. Bu ayrıca bir şey, bəli. Amma üz nahiyyəsində aparan estetik əməliyyatlardır. Üzdən ayağa qədər, otudu. Hamısını eləyirsiniz. Həm də mən düşünürüm, siz rəssam olmalısınız, həm də doğrudan deyirəm. Siz bilməlisiniz axı, məsəl üçün, götürdün mənim burnumu kestin, bək hiç mənə yaraşmadı. Bəkdürdün, mənim harası dartdın, çəp qaldım. Orada simptomatik sözlər var. Orada ölçülər var, ölçülər dəqiqləşdir. Əvvəlcə, cizgilər aparırıq, o cizgilərdə... Heç adam var ki, gəlin məsələ deyibsə ki, kəç doğra məni. Mən isəm belə, siz demiş ki, yox, belə olmaz, belə olar. Dinləyib də sizi. Amma o ki, dinləməyib sizi, gelib eybəcər günə qalıb. Bəli, bəli. Onu eybəcər günə qoyur. Yəni, siz istədiyiniz kimi eləyirsiniz, yoxsa patient istədiyi kimi? Ümumiyyətlə, əgər xəstəyə nə gedirsə, nə yaxınlaşırsa, onu eləyirik. Xəstələr var ki, biri var ki, xəstə gəlir əməliyyat olunmağa, amma bir də bax, xəstə gəlir, o özünlə yanaşı, özündə daxilində xəstəliklər olur. Məsələn, şəkərli diabet xəstəliyi olan var, ürək damar problemi olan var, ginekoloji problemi olan var. Bu cür xəstələri biz nəzarətə götürürük. Çünki o əməliyyatı birdən-bir aparmaq olmaz. Çünki xəstə ağırlaşa bilər, ölüm halı ola bilər. Xəstəni müayinə etmədən tam müayinə etmə məhəmmətə götürmürəm. Çünki bu qanun var, protokol qaydası var. Yəni, bundan qırağa çıxmaq olmaz. Yəni, tibb sahəsində belədir ki... Hər tərəfli baxırsınız, yəni. Müayinə nədir? Qan təhlilləridir, istər analizlərdir, istər digər müayinələrdir. Bunlar aparıldıqdan sonra, bəli, əgər xəstəyə tək mən qərar vermirəm əməliyyətə, çünki anestezioloq da var. Çünki xəstənin narkozu verən anestezioloqdur. Bu anestezioloq, bəli, baxır, əgər hər şey normaldırsa, qaydasındadırsa, bəli, ondan sonra bu xəstəni, çünki bizim əməliyyatlarımız 8 saat, 10 saat, 12 saat çəkir. Keçən əməliyyat Çınara bilirdi, mənim 8 saat əməliyyatım çəkdi. Yəni, uzun əməliyyatlar olur, məsələn, bu şəkildə. 8 saat mən ona ulaşamadım. Mesajımı deyəcəm, 8 saat nəradasa. Olub ki, deyək ki, bir nəfər qadın gəlib, qadınlar adətən, amma indi kişilər də gedir gedəndə. Burada bir şey yoxdur, mən ona üstə baxmıraq əslində. İstəyir deyişsin, istəyir gənc qalsın, burada nə var ki? Tək ki, pis şeylər eləməsinlər, bunu eləmək olar, bu pis şey deyil, mən düşünürəm. Gəlir, deyir ki, mənim belə elə, sonra olub ki, uğursuz olub üzündə sizə qarşı o, deyək ki, şikayət minəsə olur elə bir şey ümumiyyətlə? Var mı tibdə belə bir şey? Əgər, bilsin də mənə, tibdə məsələn, uğursuz əməliyyətdə də ola bilər. Bu, normal haldır. Yəni, bu, orqanizm verdiyi reaksiyadır. Yəni, insan orqanizmi mən bilmirəm. Çünki siz nə qədər analiz versəniz belə, yəni orada müəyyən paket var, onu verirsiniz. Çünki olur ki, ya dəri çapıqlaşır, keloid yaranır, bu artıq orqanizm verdiyi reaksiyadır. Yəni, bu, heç bir şeydən ola bilməz. Dünya çapında, istənilən bir ölkədə, yəni, istənilən bir əməliyyat olunursa, bəli, onun uğurlu əməliyyat ola bilər, uğursuz əməliyyat ola bilər. Bu, normal haldır. Sadəcə olaraq, bizim insanlar bəzilər düzdür, bunu qəbul eləmirlər. Amma Avropa ölkələrində, Türkiyədə, məsələn, bunu qəbul eləyirlər. Bir dənə söz deyəcəm, neçə yaşından eləmək lazımdır bunu?
neçə yaşından sonra? Hansı əməliyyatlar? Əsas o üz dağıtmazlar. Üz gərmə əməliyyatı. Neçə yaşına həkim məsləhət görə bilir? 45-50 yaşından yuxarı aparılması 45, daha... 45-dən sonra. Bəli, bəli. Yəni ondan tez eləməyin... Pisdir. Yəni mənasib üçün nə görə? Bu, sonradan yenə sallanacaq. Əsasən, məsələn, xanımlarda olur. Məsələn, klimaks dövrü var da. O keçikdən sonra bədəndə olan digər o əzəllərdə boşluğa yaranır. Üzündə, məsələn, sallanmalar başlayır. Məsələn, üzün ön tərəfində olan pit toxumaları əriməyə başlayır. Çənə altı pozğunluq başlayır, çənənin sallanması, buxaq dediyimiz nahiyə. Bəli, bunu rekonstruksiya cərrahi olaraq... Ondan qabaq eləyəndə... Yəni, bir nəticə uğur yəni, alınmır, yəni, uğurlu alınmır. Gələk o 45-dən yuxarı aparılması daha məsələdir. Dəri məsələ. Sırf... Yox da, Yulul Orvildə deyir ki, bu dəri gərək sallansın ki, bunu yığasan da. Bu sallanmayan dərini nə qədər dartasan belə ki. Bu nə idi? Bu olsa, öyle dartıb belə. Gərək düşsün bura ki, qaldırıb qoysa yerim. Üzdə əmmət aparma olan, mini üz gərmə aparma olan, bəli, 30 yaşında, 35 yaşında xanımlarda olur, dəri qırışları olur üzündə. Bəli, onda mini üz gərmə aparma olar. Amma böyük üz gərmə, tam üz gərmə, total üz gərmə. 45-50. 45-dən yuxarı. Tamamən razıyam, doktor. Onun da qədəri var da yəqin. Bəli, 5-10 il qalma sürəsi. Yox, yox, yox. Qədəri, deyək ki, bu qədərə qədər. Bir var, deyir, dart, yəni, dart. Yox, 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 yox. Elə bir izin zaptı. Valla deyənlər olur, sonra qalırlar belə. Əzəllər dartılır və o sanki elə bir ki, bir üfriz vəziyyətinə gəlir. O elə qədər olmaz. Yəni, müəyyən bir qədərini dartmaq lazımdır. Çinarə, bəs bu səni narahat eləmir ki, məsələn, doktor bilir də, uca bütün proporsiyaları bilir ki, bura belə olmalıdır, bura belə olmalıdır, bura belə olmalıdır. Səni narahat eləmir ki, ayda, bir var başı çıxmayandı, budur. Mənə ehtiyac yox, məsələn, Çinarın özü var, qəlbi bəstirə. Əsas daxili gözəllikdir, belə deyirlər axı. Yox, xarici görkəm, yox, yalan söhbət, yəni daxili gözəllik. Xarici görkəm də olmalıdır, daxili gözəllik də olmalıdır. Səni ilk xarici gözəllik çəkməlidir ki, sonra daxilini də öyrənəsən də, təbii ki. Doktor, o nədir ki? Allah xeyir verir. Dayan, nəsə dedi, Çınarənin xoşuna gəlmədi göz ağartdı, dayan. Nə, yox. Nə dedi? Ala, Çınarəyə göz ağartmaq olar. Yox, Çınarə da mənə göz ağartmaq ki. Yox, Çınarə göz ağartmaq ki. Aynen, deyir, Çınarə göz ağartdı. Yox. Çınarə göz ağartdı. Çınarə nə dedi, xoşuma gəlmədi. Mən gözüm problemlidir. Deyir, mənim gözüm problemlidir, belə eləyir arada. Boynuna alır. Xoşuma gözüm. Şişaqdır, biz bizimkidir, əli. Sən canım, qatırma. Qatır nə deyim? Sana qatırdım, elə bir gücünə tapmışım. Çətin yə tapmaq. Qatır doğruyar, sənin xəbərin də olmaz. O yeti qurbana gəlir, be. O yeti qurbana gəlir. O yeti qurbana. Beyri kimi istəmişdik, beyri kimi. Gəl, şaf gəl. Bəh, bir yana şaftal. Amma gəlişində bir bayram vardı bu qaqaşımızın. Alada, alada. Adın Çılavek Vraznik. Bəh, bəh. Hər yə, hər yə, uşaqma verir uşaqsınızdan. Mən içməsəm də olar. Yox, gələ. Sual maraqlar. Böyülər üçün. Sənətcan. Sual. Yenə nəsə deyirəm. Allah xoşbəxt etsin. Nə deyirəm? Heç nə. Bu olur da, tanınmış adamlar, müğənnilər, aktorlar. Jurnalistləri toya buraxmırlar. Sizdə necə olacaq? Gəlsinlər. Açıq qapı. Di gəlsin. Di gəlsin. Stomata maraqlıdır, di gəlsin. Açıq qapı elan eləyəcək. Amma Nadir qoymadı məncə jurnalistləri. Yox, mən qoymadım, yox, mənim oğlum icazə verdi. Bayaq dedi axı. Uşaqlar çoxu icazə üçün özü başı hamı da mənim istədiyim o müxbirlər, gənc uşaqlar, tanıdığım televiziyalar. Onlara deyim ki, çox mən üzr istəyirəm. Uşaq istəmir də məsələn. Onlar da elə monitorlardan çəkdilər, elədilər. Bilirsiniz, hərdən bizim istədiklərimiz olmur axı. Biz bir də mənim toyum deyir axı. Əhsən. Valla, mənim tövüm döyür axı, deyim ki, mən sənət adamıyam, gəlin çəkin nəyi var. Elə məsələn, toyda elə adam var ki, məsəl üçün, o şov adamı deyil. Xanımı ilə gəlib, istəmir onu efirdə görsünlər. Hə, hə, yuxarılar. İstəmir də bu adam. Piş döyür, deyim, elə pis baxıram, mən istəmirəm sadəcə. Olan nəzərə almaq lazımdır bəzi. İndi mən inanam ki, sənət toyda hamı istəcə görünsün. Gəlsinlər. O taylı mutaylı Azərbaycan, canım mənim. Mən sizə təşəkkür edirəm. Allah sizə xoşbəxt edəsin. Çox sağ olun. Xoş edəsiniz gəlsin. Anacan, çox sağ olun, əziyyət edib gəldiniz. Biz də ki, dostlar, Bakımızın ən gözəl mənzərəsi, mənzərə Bakıdaydıq. Çox möhtəşəm bir restorandı. İndi bax, o mənzərəni sizə bir daha göstərəcəyik. Nadirdən sonda bir mahnı alacaq, gözəl bir mahnı. Amma mənzərdə olacaq. Mənzərə. Bakımıza bax. Gözəl. Bakımıza bax. Çox gözəldir. Mənə də təşəkkürlərim var. Geyinmə görə biz sizə sonsuz təşəkkürüm bildirirəm. Malakan bağında yerləşir. Fransa səfirliyinin düz yanında dostlar. Gedin və onu da gedim ki, mənim adından gedənlərə çox gözəl endirimlər olacaq. Mütləq endirimlərdən yaralanım. Mən də qonaqlara təşəkkür edirəm. Çox sağ olun, Çınarə. İndi inşallah ki, təzə üzvdən sonra bir də qonaq gələrsən, ona da baxarıq. Adı deyəcəm, Allah. Kəfədən bir Çınarə burdadır. Nadir, təşəkkür edirəm sənə də. İnanıram ki,
Tamaşaçıların da ürəyi can oldu qonaqlarımız. Üçüncü mahnını da səndən istəyirik. Üçüncü mahnını bu da oxu, narahat olma. Heç nədə kəsilməyəcək. Belə veriliş qonaqlarımız. Elə biz bir dənə bir ailə idi. Sadəcə oturub səhər yeməyiydik, söhbət elədik. Kimi kameraları görmürdüm ki. Düzdür, orada bir iki məqamlar vardı. Yadıma düşdü ki, aha biz çəkilirlər. Biz tamaşaçılar da belə qəbul edəsinlər. Biz pozitiv insanlar, biz artistik. Artist. Slow artist. Yəni biz aktyorlar, müğənnilər, biz səhnə adamlarıyıq. Yəni bizdən çox şeyi gözləyin, amma hər şeyi gözləməyin. Çox...